Bismillahirrahmanirrahim. Ulu Tanrı'nın adıyla. Beyin mühendisliğine karşı Türkçe eski kitaplar programının 379. bölümün Allah'ın adı yadıyla ve lütfü keremiyle başlayıram. Umarım ki xeyirli olsun. Gedək görək bu günləri hangi kitaplar bizim bu günləri dərdimizə deyəcək. Dünənləri, yəni getmiş proqramda Divan-ı Necati bəyi oxumağa çalışdıq. Çox ağır və çox xəttinə idi, düzünü axtarsaq biraz da sonra bu çalışdım. Hala bundan müşkülümüz vardı oxumaqda. Çalışacağım ki bunu yavaş-yavaş o əl yazmanı da öyrənim. Amma ondan sonra burada bir kitabdan 1, 2, 3 nüsxə var. Bilmirəm ki, bunlar cildə əvvəl birinci cild olacaq. Bu birinci cild, bu 2, bu 3. Beləsi indirmişəm, belə görünən. Gedək görək ki, bunlar nədir? Bunları açdım. Divan-ı Qəribnaməni də açdıq. Görək ki, bunlar nədirlər? Və birincisi bu başdan başlayaq. Görək. Şərh-el Fusus-el Hikəm nüsxə. Bu üçüncü nüsxəsidir. Tamam, bu da ikincidir, bu da birinci. Tamam, birincini aparırıq üstə. Burada və ikinci budur və üçüncü budur. Bu da Divan-ı Qəribnamədir. Görək ki, bu kitab əvvəl kitabxanada hangi şərtlər əsasında və harada saxlanılır? Bununla bir tanış olaq. Kitabın baxırıq, görürük ki, kağız cildi var. Yəni çox qalin cild olsa da biz feylən görmürük, üzün görmürük cildin. Cildin içi təmiz qalıbdır. Biraz qıraqlarda, kitabın qıraqlarında kir kəsafəti görürük. Zahirən Süleymaniyyə kitabxanasında olacaq. Möhür oxunmur, amma belə görünür. Birinci cildin üstündə bir yazı yazılıbdır. Ehtimalən ərəbcədir və cildin burada Əl-Cildül Əvvəli min şərhil fusus li şeyxil fazil min əhlil xususi Abdullah Efendi el-meşhuri li afaq beşarih el-meşhur fil afaq beşarihil fusus el-meşhur fil afaq beşarihil fusus məşhur da şarih fususa və huvə bi xəttihi şərif öz əl yazmasıdır. Əvvəluhu ilə axiril cildi sani. Birinci cilddən ta ikinci cildin sonuna öz xətti ilə əl yazmışıdır. Təğəmmədəhullah subhanəhu bi qafranihi və rəziyə ənhu və ənna bi hürmətihi amin. Allah onu təğənnüm eləsin, təğənnümündə, yəni ehtimalən qəmdən uzaq eləsin. Subhanəhu və bağışlasın, onu da bizi də. Hər halda bu birinci cildidir. Bu 3 cildidir. Biz gördüyümüz kimi dedim, bu birinci cildidir, bu ikinci cildidir. Kitabı biraz kitlisindən burada da görsənsə, bu ikinci cildidir və bu da üçüncü cildidir. Yenə bunu da kitlisindən görsək bunu. Süleymaniyyə kitabxanasında burada möhrü kamil göründü. Bu birinci səhifədə belə bir yazı yazıbdır. Pəs bunun yazısı öz əl yazmasıymış. Allah rəhmət eləsin. Və hada mimma minallahi subhanahu bi təşrifihi ala hazəl abdil alili bi qeyri istihqaqin minhu ila hazihil ata'al cəzil bi lütfihil cəlil yəni bihi Aliyyən Mustafa Ali İbni Torğud ya Torğud olacaq ehtimalən. Təğəmmədəhumullah bi qufranihi və əskənəhum ehtimalən bi hubuhəti cənanihi. Belə bir şey oxudum. Əş-şəhd Təhmilizadə ehtimalən Əş-şəhid Təhmilizadə də oxuna bilər. Əmaləllahu muradah. Təmmə mənnuhullah min lütfihi və ihsanihi ilə əbdihil
fəqir ilə əfvihi və qufranihi. Burada bir yazı yazmışmış, neçə dənə kəlmə yazmış üstün. Həm qərəliyiblər, həm qırmızılayıblar. Onun üçün bunu istəməyiblər ki, biz bilək bu kimdir, calibdir. Yazanın adını burada siliblər. Yazarın adını, yəni katibin adını. Müvəqqətən ya muqətən kəsəbəllahu ləhu fi əvlahi və əvlahi və axirihi ma huvə əvlahu və axirəhu. Tamam. Bu zahirən kitabın əslin yazar özü, yəni şarih özü yazıbdır kitabın 2 cildin və bir nəfər də bunu nüsxəliyibdir. Biz burada bunu görmədik. Kitabın adına əvvəl baxaq. Ad yazsaq dedişinə mənə şarihi, bunu neynədim? Bəli, məşhur bir ad. Kitabın adı Şərh-i Fusus. Cild əvvəli Şərh-i Əl-Fusus. Yazar Li'Şeyxil Fazil min əhlil xusus Abdullah Əfəndi Əl-Məşhuri fil afaq bi Şarihil Fusus. Əcəb. Yəni adam bir dənə kitab o qədər ağırdır ki, bunun şöhrət olub bu adama. Buna şərhi yazmaq bu adama şöhrət olubdur. Nəssaxın adını feylən burada görmürük. Biz indi yazaq. Görək ki, hangi zamandadır, baxarıq. Kitabın bu əvvəlində biraz tanış olduq bunlar, amma bizim ehtiyacımız vardı ki, biraz bu kitabı kiçildək təzəşdən və bu kitabı görək ki, kitabxanalarda necə saxlayırlar. Dediyimiz kimi bu kitabxanada saxlayır. Bir dənə də burada möhrü var, qeydəndə görərik. İkinci vərəqa gedirik. Burada yenə bir möhür görürük və bir yazılar görürük, tarix də görürük, qeydib bunu oxuyarıq. Görürük ki, bu nəyə rəbti var? Ehtimalən Nəfəhat-ı Mevlana Camidən nəql olunmuş bir şeydir, amma orada kitabın özünə giririk. Yəni görək ki, kitabın özünə girəndə görürük ki, bu kitab o 4 türk ədəb və kültürü fərhəng necə deyək, elm mərkəzi, dil uyğarlığı və yazı uyğarlığı, belə desəm yaxçıdır. Məncə ən yaxçısı Fərhəngizanın yerinə budur ki, çünki Fərhəngdə mən bilmirəm anlamını. Nə o uyğarlıq bilirik, mədəniyyət, təməddün. 4 uyğarlıqdan heç birisinə bu təzhib ki, bu kitabın əvvəlində çəkiblər yazının başında, heç birisinə bənzəmir. Hətta yazının başlanışı da o 4 dənənin heç birisinə bənzəmir. Bunun haşiyələri, təzhibin haşiyələri qırmızı iləndir. İçi sürməyi və zeytuni ilədir, ya zeytuni deyək buna. Və yenə də oradakı günbəzlər olurdu, bir dana ya 2 dana ya 3 dana. Onların heç birisi burada görünmür. Əslində bir səccadə desək yaxçıdır. Bir-birinin dibində belə bir vəziyyətdə davam edibdir. Hətta Bismillahın yazılmağı və kitabın yazılmağı da fərqlidir. Kitabın cümlələri ya virgülə ehtiyac olan yerlərdə yekə bir nöqtə qoyubdur, içində rəhliyibdir. İlahi və Rəbbi, şükür olsun. Kitabın yazının dövrəsinə 1, 2, 3, bəlkə 4, 5 dənə xəttinə cizgi şəkil və arasında bəlkə rəhliyibdir. Mən təşxis verəmirəm, hər 2 səhifədə belədir. Əl yazma çox gözəl bir əl yazmadır. Niyə ki, dedim dünənləri məsələn divanı adı nə idi onun, onu oxuya bilmədik. Divanı Nəcati bəy, məsələn bunu ikinci dəfə açdıq, oxuya bilmədik. Çünki əl yazısı çox belə özəldir. Yəni çox özəldir. Dünyada bir dana əl yazı ola bilər. Elə o da onun yazısıdır ki, o vəziyyətdədir. Biraz onu oxumaq zor aparır. Amma bu
Deyək ki, bu da mənə biraz yenə də şey ola bilər, amma bunun %95'ini oxuya bilirəm ən azından. Onun %90'ını oxuya bilmirdim, bunun %95'ini oxuya bilirəm. Fərqi burada əl yazmalarda bu qədərdir. Sətirlər bir-birinə yaxın, kəlmələr bir-birinə çox yaxın. Burada da bunu görürük, o birisi kitablarda görmüşdük, bu vəziyyətdə davam edir. Cəlib budur ki, bu kitabın görürük ki, həm qıraqlarına su gəlibdir, o çirkəsafət ki, əvvəl dedik, həm o qıraqlardadır, həm də ortasına gəlibdir və hətta ortada bəzi yerlər cırılıbdır, bir kağızla, yapışqanla istəyiblər onu yapışdırarlar, onun üstünə düşübdür o kağız çərçivənin üstünə. Bunun bir fərqi budur ki, görürəm bunu diqqət eləyəndə, kitabın 2 səhifəsinin, yəni sonki səfələrə ki, əvvəl 2 səfədən sonra ki, gəlirik 3-cü və 4-cü səfiyə, görürük ki, və oradan bu üzə görürük, bunlarda o dövrək qab çəkiblər, ya çərçivə çəkiblər, neçə rənglə, aynən davam edib də, onu azaltmayıblar. Burada 6-cı səhifədə də, hancıdadır PDF-də 6-cı görsənir, kitabın səhifələrini deyək, 500, bu birinci cildidir, 534 səhifədir. Və bu 534 səhifə, diqqət buyurun, PDF-də hər 2 səfhəni bir PDF-də görürük. Yəni 1086 səhifəlik bir kitabla, birinci cild ilə qarşı-qarşıyıq. Bu qədər bir böyük bir kitabdır. 6-cı səfhəsində, yəni 6-cı PDF-in 6-cı səfhəsində görürük, əsl Hadi Əşər deyə bir başlıq açıb qırmızı qazı ilə yazıbdır. Bəzi kəlmələri qırmızı ilə yazıbdır, bəzi virgül və nöqtələri qırmızı ilə qoyubdur. Əvvəldə o 2 səhifədə fəqət dairə ilə içində rəhlənmişdi. Onu dedik gül halətində. Onu dedik. Buradan bu üzə qırmızı görünür. Amma burada bir cümlə yazıbdır. Həqiqət-i Mühəmmədinin Arab alən, əzələn və əbədən imdadi babındədir və əsli Sani Əşər yazıbdır. Bunların üstünə bir dənə qırmızı xətt çəkibdir. Yəni, əsl Hadi Əşər qələt yazılmışmış. Onun üstünə bir xətt çəkilibdir. Sonra, o qutarandan sonra onu bir şey yazıbdır ki, nə haqqında olacaqdır. Əsl Sani Əşər yazıbdır. Gönü də onun üstünə xətt çəkibdir. Yəni, bu deməkdir ki, əsli Hadi Əşəri sonra tozih verir. Yəni, buraları silibdir. Qıraqda da buna görə bir şey yazıb, Tazaşdan onu da silibdir. Tazaşdan bir ayrısını yazıbdır. Əsl-i Sani Əşəri Tazaşdan orada yazıbdır və hətta onun içində silibdir. Bu da bunu göstərir ki, burada bir şeylər yaddan çıxıbdır, onu qıraqda yazıblar, ya islaha çalışmağa çalışıblar. Ehtimalən bu kitab 2 dəfə oxunubdur, şey olubdur, yəni test olunubdur. Bəzi yazıları qıraqlarda görürük, ortada o iplə ki, kitabı, sapla ki, kitabı tiymişlər, o da qırılıbdır, burada görürük. Qıraq yazıları görürük. Ehtimal verirəm, bu qıraq yazılar mənim belə nəzərimə gəlir. Düzdür, əl yazması fərqlidir. Bunu deyim ki, qıraq yazılarının əl yazmaları fərqlidir. Bu əl yazmaların, əlbəttə burada əsli Sani Əşər dedikləri aynı xəttinəndir, kitabın özü yazılıbdır. Amma haşiyə yazılarını diqqət edəndə bir ayrı xəttinlə yazılıb. Amma əcəba, sualım mənim bu olur, yəni düşüncəm bu olur ki, əcəba bu yazılar kitabın içindəkinin yaddan çıxmışları qıraqda yazıblar, yoxsa vaqən haşiyədir. Kitabda çox haşiyələr görünür, çox kitab önəmli kitabdır. Hardan bilirik önəmliliğin? Bir, o təzhibindən bilirik. Bunun cildi də mühüm olacaqdır, amma cildindən əks qoymayıblar. İkinci, bunun adamın kitabın adı ilə məşhur olmağın bir göstərir ki, bu çox önəmli bir kitabdır. Üçüncü, bu kitab səhifələrinə baxacaq. Yəni, bu 1000 dedik, az qala ki, 100 səhifə budur. 1108 səhifə bu birisidir. Bu da 922 səhifədə bu birisidir. Yəni, üst-üstə baxsaq 3000 səhifəyə yaxın bir kitabla tanış oluruq. Bu, bəllidir ki, bunun içində bəhslər çox cəlib və geniş bəhslər gedir. Bu da budur. O birisi tərəfdən bu kitabda sətirlərin sayı çoxdur. Yəni, burada bir dənə sataq 2, 4, 6, 8, 10, 12, 14, 16, 18, 21 dənə sətr var. Və hər sətirdə ən azından 20 kəlmə görünür məncə.
da istəmirəm sayım, amma yəni çoxdur və çox ciddi bir qıraq yazıları da vardı. Kitabın təəssüflə ortasına dediyim kimi su gəlibdi, qıraqlarına su gəlibdi. Biraz şey görünür. Bəzi yerlərdə çox ciddi qıraq yazılar vardı və qıraq yazılar həmişə bu mollaların kitabında, qədim kitablarda ərz eləmişəm. Məsələn, çox şey olur. İndi burada bir şey görürəm, bu heç bir yerdə olmazdı. Bu birinci dəfədə bir kitabda görürəm. O da budur ki, kitabın içində bir şey yazıblar. Ehtimalən bu kitabın içindən bir sözlər yaddan çıxıbdır. Bir söz deyəndə, yəni bir səhvə qədər. Onu, yenə o çarçivəni uzaldıblar. Kitabın boş yerinə aparıblar, haşiyə deyil bu. Çünki aynı çarçivəyə salıblar, aparıblar yenə o çarçivəni çox gözəl bir vəziyyətdə çarçivə diziblər buna. Əslində çarçivəni uzunladıblar. Həm üstdən uzaldıblar, həm qıraqdan uzaldıblar, həm aşağıdan uzaldıblar və hər üçündə də bu yazını yazıblar. Ehtimalən kitabın bir hissəsi, bir səfəsi təqribən deyə bilərəm, yaddan çıxmışmış, onu haşiyədə çox narincəsinə yazıblar. Kitabı biraz səhifələri çox olduğu üçün daha şey eləməyəcəm, səhifə getməyəcəm. Hər bir neçə səhifədən bir burada da əlbəttə burada daxı o şeyi çəkməyiblər. Bu yəni bəllidir. Hətta burada bir iş görüblər, bu da cəlibdir. Kitabın qırağında yeri olmayıb yazılar ya da bir şey olubdu. Götürüblər bir ayrı kağızı kəsiblər, yapışdırıblar kitabın qırağına. O qıraqda təsaşdan yazı yazıblar. Cəlibdir sözləri var ehtimalən. Əsl-i hadiyə əşər yerində burada bir tozihat verir o haqda. Şeirdən istifadə olunubdur. Bu kitab zahirən türkcədir, amma qeydib baxarıq, çox bir əcibə əl yazmadır. Mən sürəti çoxaldıram. Bəzi yerlərdə kəlmələri qırmızı yazıbdır, qırmızı əlifba ilə yazıbdır və uzun. Ərəbcəni, kitab-ı müstətab, burada da bir kitabın özünün haqqında ehtimalən olacaqdır. Mən bunun adını, səhifəsini yazım. Burada 44-cü səhifəni burada əlamət qoyum ki, burada bu kitabın haqqında ehtimalən bu kitabın haqqında bir söz ola. Bəlkə də ayrı kitabın haqqında, amma mən burada kitab kəlməsini gördüyüm, bu kitab gördüyüm üçün bunu istədim ki, onun haqqında bir şey ola. Kitabın bir çox yerində də möhürlər vurulubdur, orada burada. Allah Allah, hərcəf zəhmət çəkiblər, yazıblar. Yəni adamlar zəhmət çəkirmişlər, kitabı oxuyurmuşlar diqqətlə və hər qonusuna görə bir şey. Biz kitabları alanda əlimizə, əvvələn bizi kitabda tovlayıblar. Beyin yıxamanın, yumanın, şüstəşuyə məğzi farsda dedikləri, o şey ki biz deyirik beyin yıxama və o şey ki İngilizcə deyirlər brainwashing ya brainwashed sistemində bizə nağıl kitabların bizə ucuz olduğunu alırıq. Onlar fəqət yazılırlar ki, o kitab sahibi bir pul qazansın. Onun işidir. O düşüncə yaymaq üçün çox da ciddi bir iş görmür. Onun üçün də biz kitabları oxuyanda məmulən üstündən keçirik. O halda ki, ciddi kitabları qədim oxuyarkən o kitabı yaşırdılar, o kitabı həzm edirdilər. Mümkündür bir kitabı 1 ilə, 2 ilə oxuyaydılar, amma o kitabı qutaranda adam özü bir profesor olurdu. Çünki hər kəlmənin üstündə danışılırdı. Ədəbi olaraq burada yeri nədir? Lüğəvi olaraq yeri nədir? Sərf-ü nəhv olaraq yeri nədir? Tarixi olaraq yeri nədir? Cümlədə mənası nədir? Tarixdə bunun mənası. Yəni hər şeyin onun kitabın təəssüflə bu şeyi gördüm buradan 131-ci səhifədən o isə orta cırılıbdır. Ortadan Şirazə cırılıbdır. Qopubdur, o da görünür. O zaman kitablar, adam kitabları oxuyanda kitabın sonunda bir mütəxəssis olurdu. Vaqəən o cildə. Məsələn, biz mədrəsəyə gedirik ibtidaidən bəlkə də rahnumayı var idi bizim zamanda, indi bilmirəm. Başlayırdıq ingiliscə oxumağa, ərəbcə oxumağa. Axirdə gördün ki, adam 12-ni alıbdır, yəni diplomunu alıbdır, deyir ki, I am blackboard. Mən, məsələn, qara taxtıyam. Yəni, belə bir şeyə çıxırdıq. Yəni, adam heç ərəbidən heç kəs heç zat bilməzdi. Yəni, I am blackboard-u deyə bilən heç vaxt deyə bilmirdi ki, məsələn, mən haza, bu kimdir məsələn? Bir dənə belə cümləni biz deyə bilmirdik. Bundan belə ki, məsələn, deyək 8 il ömrümüzü yalandan qoymuşuq. Bunlar bir brainwashing-dir. Yoxsa əgər bir dənə 8 il dərs oxuyacaqsan, 8 ildə bir dənə cümlə ingilisi quramayacaqsan, ərəbi, ya alman, ya rusca, ya hər nə dildə ki olur olsun, sənə onu zorurlar.
ondan bir cümlə qura bilməyəcəm. Bunun ərzişi nədir? Niyə ona o qədər sərf, vaxt qoyulur, kitab çap olur, müəllim qoyulur, cavanların ömrü gedir ki, nə olsun? Bizim hamımız qərar da İngilis öyrənək, ya ərəbcə öyrənək, ya rusca öyrənək, ya fransızca öyrənək, ya ayrı bir dil öyrənək. Bu qoyarlar qalar, insanlar yekələrlər və görərlər ki, əcəba mən eləyə bilirəm ki, məsələn, göylüm istəyir ərəbcə öyrənim, gedib ərəbcə öyrənirəm. Göylüm istəyir rusca öyrənirəm, gedib rusca öyrənirəm, almanca, ya ingiliscə, ya hər nə dilcə. Onu özüm seçib, özüm gedib oxuram və amacım üçün oxuram. Yəni bilərəm ki, mən gedirəm, məsələn, orada yaşayam, evlənəm, dərs oxuyam, ya işləyəm. Onun da əsasında gedib dili öyrənərəm. Yoxsa mədrəsədə bizim beynimizə yalandan yığırlar və biz də heç zat dərdimizə dəymir. Nömrə almağa da əzinizə əxlaqi, rəvani də bizi məriz edirlər. Kötək vur, nə bilim, tənbih, təşviq, bunlar hamısı bu stresləri təhəmmül edirik. Cavanlıqda cavanlıq görmürük, uşaqlıqda uşaqlıq görmürük. Ki, nə olsun? Bizə desinlər ki, filan kəs mənim ingilisdə 20 alıbdır, amma bir dənə cümlə qura bilmir. Kitabın burada 366-cı səhifəsində görürük ki, sudur ya yağdır, dağılıb kitabın qırağına. Çox dağılıbdır. Bu kitabın bir çox yerlərində qərələmək də görürük. Bu da bir məsələdir. Təəssüflə biz o dediyim kimi kitablarla bizim beynimizi, özəlliklə romanlarla və çox aşağı səviyyədə romanlarla ki, bizə onu tarix deyə beynimizə soxublar, sənədsiz teorilərlə, yəni oturub adam yuxu görübdür ki, hə, burada Dariuş belə olubdur, nə bilim, filan kəs belə olubdur, nə bilim, Bisutun belə oldu, nə bilim, filan kəs belə oldu. Əslində heç kəs də soruşmayıbdır ki, axı, buna hansı şeyin üzü ilə deyirsiniz? Bir sənət var, bir sənət yoxdur, filan, heç zat. Yəni biz insanlar sənədsiz danışmağı adını qoymuşuq elmi danışmaq, tarixi danışmaq, sənədli danışmaq. Danışqahlarda biz dərs oxuruq, tamam danışqahda sən elmi danışıyorsun, nə mənə? Danışqahda yazılan yalancı kitablara istinad elə, sən də yalanları yaycınən. Bu bizim mütəəssifانه bu günləri yaşadığımız bir vəziyyətdir. Mən bu haldakı danışıram, bu kitabı da vərəq vururam. Çox cəlib bir kitabla qarşı-qarşıyıq və sonuna yetişdik. Kitabın sonuna baxaq, görək ki, nə yazıbdır. Son səhifədə oxuyaq, görün, mən bir yazda gedim, dağılıq, görün ki, burada bir şey, bəli, buradan başlayaq. Səlat ilə səlam o məzhəri cəmiyyəti zatə ki, olduğu məzhəri ol, həm olduğu məqsədi fani, ya fani olacaqdır. Səlat ilə səlam ol məzhəri cəmiyyəti zatə ki, oldur məzhəri əvvəl, həm oldur məqsədi sani, fani deyilmiş, sani olacaqdır. Davamı, daxi əshab-ı alinə, daxi əhbab-ı ətbainə, ətbaə ki, dini mərufət əmri olarla buldu isqani. Şeydə itqan olacaqdır, itqani. Onlardan bu Bəkridir, bürci sədqün mehri rəxşani, ədalət rüknün daxi, Ömər oldu nigəhbani, Rəsulün sahibi yari, daxi helmü həbakani, Səlatünlə müşərrəf qıl xudaya ruhu Usmani, Səlamünlə mükərrəm qıl əbəd ali əba həqqi, vilayət məzhəri dil səvari şah-ı mərdani, Həsən ilə Hüseyin-ü Fatimə ərvahini cəm'a, toyur feyzünlə əhli beyt olan həm cümlə ya pakani, cəmanünlə dəxi şadit cəmi ərvah əqtabi, visalün abinə qandır ilahi qəlbi xasani. Kitab buradan bu şeirlə qutardı. İndi birinci cildi. Burada görək ki, nə yazır? Qəd vəqəl fəraq min təbyizi hazəl kitab. Yevmi ərəfə səniyyə əlif və tis əşər. Bəs kitab ha vaxt gün qutardı, onun günü ilə işimiz yoxdur, ərəfə günüdür. Amma səniyi, Nəssəxin də adına baxarıq, amma burada yazaq ki, tarix
Acaba bu fəraq dediği üçün, yəni nəssax olacaqdı. Nusxə tarixi, səniyyə əlif və tis əşər. Görürsünüz ki, mənim nəzərimdə kamilən qələt yazıbdır, amma oxunur. Yəni adam səniyyə tis əşərə və əlif gərək yazılar. Əslində gərək belə yazılır, amma tərsi yazılıbdır. Yəni türkcə yazılıbdır. 1017 yazılıbdır. Hətta o da qələt yazılıbdır. Tis əşər və əşərə gərək yazılıydı. Yazıb 1017. Əslində gərək bu yazılıydı ki 7, 10, 1000. Gərək beləsi yazıydı türkcə, yəni ərəbcədə. Səniyyə. Bu nə cür yazıb? Mən də öyle o cür yazacağım. Əlif və tis'ə əşər. Olacaqdır. Mən bunu yazım, görüm bu nə cür deyir, bu kitabı nə cür şeydir. Səniyyə əlif və tis'ə əşər. Səniyyə əlif və tis'ə əşərə. Şeyi çevirməmişəm. Səniyyə əlif və tis'ə əşər. Elə bu cür yazılır. Mən də bunu deyim, görək ki, bundan bizə nə deyir? Qətlən deyəcək, bu ibarət 1219 anlamına gəlir, qələtdir. Belə bir şey yoxdur. Çünki şey oldu, bunu oxuya bilmir. İndi bunu düzəltsək, deyəcək ki, səniyyə tis'ə və əşərə ya tis'ə əşərə və əlif. Və əlif yazsaq, bu indi yadınızda qalsa, burada yazdı 1219, indi görək burada nə deyəcəkdir? İbarət səniyyə tis'ə əşərə və əlif bi təqvim hicri qəməri 1019 elər. Gördünüz o, çünki qələt yazmışdı. Əslən bu baş tapmadı, özü bir ayrı ədəd ona gətirdi. İndi biz bunu yazsaq, dedik ki, tis'ə və əşər əslisi o cür olacaqdır. Deyək ki, 1119. 1019 üzrə 1019-da yazılıbdır. Yəni neçə il? 420, neçə il? 28 il bundan öncə yazılmış bir kitabla tanış oluruq. Əlbəttə nüsxə ilə tanış oluruq. Bu kitab ondan bəlkə öncə yazılıb. İndi 1447-ci il, yox, əgər bundan çıxsaq 1019-u 428 il öncə kitab 428 il öncə nüsxələnmiş. Bu birinci şey ki, burada ələ gətirdik bu kitabın birinci cildinin haqqında. Aşağıda bir möhrü vurublar. Əcəba bu möhrü oxuya bilər miyiz ya yox? O kitabın, qədim kitablarda bir dana da belə bir iş görürdülər. Yəni, axirdə kitabı qutaranda bir dana müsəlləs çəkirdilər. Bilmirəm nə deməkdir. Bu hirəm nə deməkdir? Bir dana hirəmdir. Özü məkus hirəm, yəni tərsə hirəm. Hirəmin məmulən başı beləsi olar, dik olar, aşağısı cən olar. Bu tərsə hirəm deyəndə beləsi olur. Yəni buradan üstdən, buradan görürsünüz, beləsi barmaqların, bu barmaqlar üstüdür, cəndir, aşağısı ucu dardır. Bu hirəmi tərsə tutsaq beləsi olur. Aha, bu barmaqlarımın arası o görsənən yer. Bu hirəm olur. Tərsə hirəmdə bunu görürük ki, yazıları normalda bunun içində yazırlar. Niyə, nə mənadadır, onu mən bilmirəm. Bunun hətmən bir anlamı var. Amma mən onun anlamını bilmirəm. Vəqəfəhu Əl-Vəzir mimma Əl-Vəzir Əş-Şəhid Əli Paşa Rəhmətullah Teala bi şərti ən la yəxrucə min xəzainihi. Ya mimma vəqəfəhu, bəs beləsi oxunacaqmış. Mimma vəqəfəhul vəzirü şəhid Əli Paşa rəhmətullah Teala bi şərti ən la yəxrucə min xəzanətihi. Bu möhrü Əli Paşa rəhmətli özə şəhid olubdu sonralar bu kitabı. Amma deyir ki, onun bu şərtinlə ki, şey olmayan, o kitabxananın mərkəz xəzanəsindən
ya o əl yazılan sağlıqsızlığın yerdən çıxmaya eşiyə bu şərtlə bu vəqf olubdur bu vəziyyətdə. İndi gedək kitabın əvvəlinə görək ki, bu 1000 səhifəlik kitabdan 1100 az qala səhifə, yəni 1000 desək ki 1100 yox, 1100 yox. 1086 səhifəlik bir kitabla qarşılayıq. Bu əvvəlimci səhifələrində kitabın bir yazını oxuduq. Adını bildik nədir? Burada da bir şey yazıbdır. Və ən-nəbiyyə sallallahu aleyhi və səlləm fəhu əqbəlu ən-la filan. Bunları oxuya bilmirəm. Ərəbcədə bir sözdür, hədisdir. Onu oxumadım, ondan geçirəm. Kitabın ikinci səhifəsində, əvvəl səhifəsində biraz yazı yazılmışdı, onu oxumuşduq. Amma burada ikinci səhifəsində bir yazılar yazılıbdır. Aşağıda möhürdə, həman möhürü ki orada oxuduq. Burada Vələdü şeyx rəziyallahu ənhü بمرسية من بلاد أندلس ليلة الاثنين السابع عشر من رمضان سنة 65 وتوفى في ليلة الجمعة الثانية والعشرين من شهر ربيع الثاني سنة 38 و600 بدمشق ودفن بظاهرها في صف جبل القاسيون وحاليا الموازی به صالحیه مشهور است. نفحات مولانا Cami. İhtimalən Moulana Cami'nin nəfəhatında bu tarixə görə bir şey yazıblar. Bu kimdir? Vələdə Şeyx. Vələdə Şeyx rəziyallahu anh. Doğulubdu ya doğuldu Şeyx rəziyallahu Mersiyyəti. Mersi ihtimalən bir şəhər adıdır. Min biladı Endülüs. Endülüsdə bu günləri Portugalın işğalındadır. Ya da İspanya'nın işğalındadır. Endülüsün bir şəhərin adı Mersiyyətidir. İndi nə mənisi nədir mən bilmirəm. O indi hər halda ərəbcə bir söz olacaqdır. Doğulduğu hangi gün? Leyli-i İsnain həftənin ikinci doşənbə günü bizim dilimizdə ya bazar ertəsi pişirim olur. Əs-sabi əşərə min Ramazan. Ramazanın 17-sində, həftənin ikinci günü, Ramazanın 17-sində 60 və 500 560-cı ildə 560-cı ilin Ramazan ayının 17-sində ki, həftənin ikinci günüymüş, doğulubdur. Bu şeyx. Hangi şeyx idi onu mən bilmədim. Və təvəffa fi leylətil cümə. Həman şeyx doğulmağa o gün idi, öldü ha zaman. Əl-cümətü saniyə Əl-cümə əs-saniyyətə və 20 min şəhri Rəbi'l-əmə. Cümə günü ölübdür. Hangi gün? Şəhri Rəbi'üs-sani Rəbi'üs-saninin 23-ündə. Səni-i səmanə və səlasinə və sittəmə 639-cu ildə Allahın rəhmətinə gedibdir. Harda? Dəməşq. Dəməşqdə ölübdür və dofinə bi zahiriha zahirində, yəni bəlkə bunun qəbri 2 dana eləyiblər ki, adamlar gedib qazıb öldürməsinlər falan. Yəni çıx atmasınlar öldüyünü şeyləməsə, qədim bu işləri görürdülər. İndi də əlbəttə bəzi böyük insanlara bu işi görürlər, yəni siyasi olaraq ya dini olaraq. Bu görürlər ki, məsələn deyək, filan kəsin qəbri bilinməsin, bunu çıxardıb tohin eləməsinlər sonra. Bu olur, yəni həm tarixdə olub da, həm də indi olur. Məsələn, Rıza Şahın qəbrini çıxartdılar məsələn. Ya nə bilim, oğlunun qəbri indi nə cür vəziyyətdədir. Fi səfxi cəbəli Qasimun. Əlbəttə bu səfxi nə deməkdir? Qasiyun cəbəl dağında və haliyən indilikdə Əl-Muzi bi Salihiyyə məşhur است. Salihiyyədə qərar tapıbdır. Beləsi məşhurdur, yəni məşhuru budur. Bu amma kimin haqqındadır, hangi şeyxin haqqındadır onu bilmədim. Əcəba yazarın haqqındadır. Yəni şeyx üstə dedilər şeyi, şeyx kim idi? Şərh-i Fususu yazan Abdullah Əfəndi Əl-Məşhuri bi Şarih-ül Fusus. Bu da Fusus-ül Hikəm olacaq ehtimalən. Əgər ona işarə olsa, bu bizə bir gözəl bir tarix verər. Yəni,
Bunun ölüm tarixi bizə daha çox önəmlidir ta diri tarixindən. Bu əgər yazar. Burada bir qabağında belə bir şey açaq. Yazaq bunu, sonra bəlkə dəyişərik. Yazaq ki 639-da 639-da Allahın əgər ölmüş olsa və bu kitabı elə deyək o gün qutarıbdır. Yəni bu cür bir fərz eləsək, kitabın ömrü çox yuxarı gedər. Yəni indi biz 1447-ci ildəyik. Əgər bundan çıxsaq 639-u ayda iştibah elədim mən bunu. 1447, bundan çıxsaq 639-u yenə necə oldu? Onda 2000 eləmişik. 1447, bundan çıxsaq 639-u 808 il bundan qabaq bu kitabın əcəri də burada yazaq. Əcər 808 il öncə bu yazılmış olar. Yəni bu belə bir kitabla qarşı-qarşıyayıq. İndi bu kitab ola bilər ki 800 il bundan qabaq yazılmış olsun və hətta ondan qabaq, yəni mümkün 820 il, 830 il bundan qabaq yazılmış olsun. Amma biz burada bu əgər bu ona görə olsa, mən də fikirliyəm hətta bu ona görədir. İndi bunu əlbəttə axtarırıq, Google Gemini-dan da bunu soruşaq, görək ki, görək bu haqda nə deyir. Abdullah Əfəndi məşhurun yazmayıq, yerinə parantez açaq, yazaq ki, Şarihi Əl-Fusus ki, Şərhi Əl-Fususu yazıb kimdir? Tarixləri Hicri ilə yaz lütfən. Görək ki, əcəba bunun haqqında bir tapa bilir. Abdullah Əfəndi məşhur bir Şarihi Fusus, bir oğlu ya Bayrami ləqəbinə malik olan 11-ci əsrin böyük sufi, filsuf və müfəssirlərindən biridir. O, Mühyiddin Ərəbinin məşhur əsəri Fusus-ül Hikəm üzərinə yazdığı şərhi tanınır. Bu o adam deyil. Bizim əlimizdə olan, bunu elə burada indidən deyək, bunu da dəyişdirək, deyək ki, bu adam əcəba, bəlkə də bu şeyxdən mənzur, onu da soruşa bilirik. Əcəba, qoyun belə soruşum, əcəba, bir gəldi, onu soruşuram, Mühyiddin Ərəbi hansı illərdə doğulub və vəfat edib. Görək ki, bunu bizə deyə bilir. Abdullah Əfəndi ki, namı Abdullah Büsnəvi ya Abdullah Büsnəvi şinaq demişəm. Necə getdi ərəbcə yazdı, farsça yazdı, onu mən baş tapa bilmədim. Getdi, onlardan aldı. Yenə bunu dəyişdirəm. Türkçə yazar mısın? Əlbəttə cümlələrim mənim qatışdı, ona görə bu belə bir şey götür dedi. Abdullah Əfəndi ki, elmi mühitlərdə daha çox Abdullah Busnəli Abdullah Əfəndi adıyla tanınır. 17-ci yüzilin böyük sufi və alimlərindən biridir. Demişdik ki, Hicricə yazır, yenə yazmadı. Yazıq tarixləri Hicri ilə yaz, amma yazmayıb. O
O Mühyiddin Ərəbinin Fusus İlkəm kitabına yazdığı şərhə görə Şarihül Fusus ləqəbi ilə məşhurlanıb. Bu böyük şəxsiyyətin həyatı və Mühyiddin Ərəbi haqqında dediyimiz budur. Abdullah Əfəndi Şarihül Fusus kimdir? Abdullah Büşnəvi əslən Bosniyalı olub, amma elmi təhsilatını İstanbul və Misir kimi mərkəzli şəhərlərdə tamamlamışdır. O, İrfan zəminəsində Vəhdət-i Vücud məktəbinin ən güclü müdafiəçilərindən sayılır. Onun yazdığı Şərh-i Fususul Hikəm türkcə və ərəbcə olaraq bu gündə İbn Ərəbinin çətin məfahimi anlamaq üçün ən etibarlı qaynaqlardan biri hesab olunur. O, 1054 hicridə vəfat etmişdir. Bu deyir ki, bu adam hududən 390 il bundan qabaq fot eləyibdir. Mühyiddin Ərəbi 17 Ramazani 560 dedi. Bunda da biz neçə dedik bunu? Dedi, ölüb deyə doğulub da onu bilək. Doğum tarixi, vəfat tarixi 638. Burada 39 yazılıbdır. Sittəmiə Səmanə və Sələsinə və Sittəmiə. Bu ehtimalən bu tarix bəs Şeyx Rəzullah Anki yazmışdı. Bunu tapdıq. Mən bunu buradan silim. Bu şey deyil. Kitabın tamam. Bu mən olsaydım burada bir yazardım ən azından ki, hangi şeyxidadır. Gedək kitabın əsli içinə baxıq, görək ki, burada nə yazıbdır. Biraz səhifəni daha yekəldirəm ki, gözümüz görsün və oxuya bilək. Bismillahirrahmanirrahim. Və kullən nəqussu əleykə min ənba'ir rusuli ma səbətə bihi fuadikə və caəkə fi hazihil haqqi və muvizətin və zikrin lil-muminin və qullillezine la yu'minun a'malu ala məkanətikum inna amilun وانتظروا إنا منتظرون لقد كان في قصصهم عبرة لأولي الألباب ما كان حديثنا يفترى ولكن تصديق الذي بين يديه وتفصيل كل شيء وهدى ورحمة بقوم يؤمنون. اول اول فاتح خزاین جود کرم و منزل الاعلا علوم و حکم منزل الاعلای علوم و حکم olan ذات الوهیت و حضرت احدیت لسان قرب فرائض ile حمد olsun ki رتق و جمعی ذاتیده مندمجه و مکتومه و غیب هویت ختم احدیت ile مختومه olan حروف شؤون غیبیه و کلمات حقایق اعیان علمیه‌ای مراتب غیبیه فیض اقدستن وارده اولان تجلیات ذاتیه و انفاس رحمانیه ایله فتق و فک edip nefesi rahmani ile a'yani gaybiyenin iktiranından mürekkebe olan kelemenin kalbuni hemen kemliçün çemlik kəlməni oxuya bilmirəm, yəni bənzədə bilmirəm, bu kəlməni görməmişəm öncədən, ona görə bilmirəm ki, köhməlik oxuyacaq, ya kəmlək quluni xəvatimini zati və sifatini quşi üçün fusus eylədi və sübut elmidə həqaiq mə'dudənin və əyan mə'lumənin əqşari zatləri üzərə nefes rahmaniyi taksis ve hisses tecelliyatından her bir hakikate bir hisse-i muayyeneyi taksis edip her eyni sabitenin istidadı gayri mec'uli tammetine
feyzi əqdəm sübutni məxsus eylədi. Və şuhud و əşhad külli üçün hübbü zatinin müqtezası üzere a'yan kuniye ve gevabil vücudiyenin her birisi ilmi ilahi ve subut gaybiden müteayyine olan sureti ve saniyeni ve sabite olan hakikatin istidadi ve kabiliyeti üzere zahir olup a'ta kulle şeyin halkehu فهم هدا خدا مضمونی üzere قدر معلوم ve hadd مرسوم üzere her birisine tecelli vücudi ve feyz cudiyi i'ta edip mezher ata'i gayr meczud ve mورد nasibi gayr mengus eyledi. Ve محتد ازواج اکابر انبیا olan hakikati Muhammediye ve vilayeti ilahiye cemiyetinin meratibinden her bir mertebeye mahsusa olan ulum ve hikemin zübdiri ve netayicin zübed ve netayicin havatimi kelemi enbiya ile izhar edip her birini bir hikam ilahiye her birini bir hikam ilahiyeden bir hikmetün hatmiyetine mahsus eyledi ve xavatim xulefai hafazehu khazani ilm alem hafazi ve xavatim xulefai hafazi خزائنه عالم و ینابیع فیض اقدس و اقدم ادب غیبت هویت مستجن olan cemal kemالini ve kemali cemalini onların vücudi merayasında izhar edip cemiyet ilahiyese hasise olan cemiyet ilahiyesine hasise olan suretinin mazhariyetinde subut ve kıyamide onları bünyan mersus eyledi. Ve umumen çox ağır bir mətnidir. Yəni Hələfə ilə buradan salam salavat göndərir. Biz Hələfə ilə bilmirik ki, nə olur. Salam salavat göndərir, amma çoxu ərəbcə kəlmələrdir, türkçə cümlənin içində. Bu da Türk cümləsinin, Türk dilinin və Türk yazı uyğarlığının midəsinin böyüklüyünü göstərir ki, buna hangi dili bunun içine salsız onu özündə həzm eləyə bilir. Bu da İngilisi dilində görsənir, amma ərəb dilində və Türk dilində bu qayda qanunludur. Mən bu gün də deyirdim dostlarla danışanda. Məsələn, İngilis dilində şərəf sözü ilə ad düzəlibdir. Sara sözü ilə ad düzəlibdir. Amma Saranı 20 cürə yazırlar. Ya şərəfi 20 cürə yazırlar. Yəni, heç birisi o birisini tutmur. Bu 20'den A, heç birisi o birisini tutmur. Acaba bunlar aynı köşkəndirlər, aynı mənadandılar. O bəlli olmur, amma bəllidir ki, ayrı keçəcəkdən, ayrı bir vətəndən, ayrı bir millətdən, ayrı bir tarixdən, ayrı bir coğrafiyadan, ayrı bir dildən gəlir İngilisi dilinə. Ona görə necə ola bilər ki, bir hamısında deyək Sara, amma bu Sara 20 cürə yazılır. Bu bəllidir ki, o hər məmləkətdə bunun özünə görə bir dili, bir tarixi, bir şeyi var. Amma bu ərəbcədə və türkcədə beləsi deyil. Özəlliklə türkcədə bu hamısı qeydir və bizim dilimizin ahənginə girir, şeyinə girir. Hər halda və umumən xülasəyi əhl-i xüsus olan xutumi kümməl və kümməli xutum
məzahirindən birisi. Nə deməkdir bilmirəm, fəqət oxuyuram. Yəni ayrı bir dil gəlir mənə. Çünki bu hər kəlmənin özünün necə o saranı dedim, necə o şərəfi dedim. Aynı adlar, aynı kəlmələr burada da var. Amma mən bunların heç birisinin mənasını bilmirəm. Yəni təqribən bilmirəm bu kəlmələrdə nə keçir, nə tarix, hansı duyğular, hansı tarix, hansı din, hansı fəlsəfə, hansı təcrübələr, hansı ehsaslar, hansı savaşlar, şadlıqlar bu kəlmələrin içində var. Mən bunları bilmədiyim üçün elə üstdən oxuyuram, bir başqa dil kimi ki bilmirəm nə deyirlər. Bu da bizə olan xəyanətin ən böyük tərəfidir. Yəni biz bir dildə yaşamışıq, bir torpaqda yaşamışıq, amma o torpaqda və o dildə bizim dilimiz özümüzə, öz vətənimizdə, öz dilimiz özümüzə qadağan olub. Biz zindanda yaşamışıq və bu zindanda ən önəmli yemək və yaşamaq ki dil idi, ondan məhrum qalmışıq. Ən önəmli vitamin, ən önəmli ünsür ki o lazım idi, biz onu onunla yaşayaq, diri qalaq, o dilimiz idi, onu bizi qadağan eləyiblər, onu bizə haram eləyiblər, onu bizə verməyiblər və onun yerinə bizə zəhər veriblər. Və ümumən xülasıyə əhl-i xüsus olan xutum kümməl və kümməl xutum məzahirindən hər birisini cəla və isticla külli və şuhud və işhad cəm'i və təcəlli əhdai zatiyyə məxsus edib anların vücudatini kəndi zati əhədiyyətinə bərahin və şuhud و دلائل و nusus eylədi. Və Həzrət Uluhiyyətdən salat و selam ol seyyid vəled Adəm və əmr vücud müftah و xاتم ol ünsüri əzəm və nuri قدم و مظهر اکمل و اتم و مجلای اشمل و احکم خازن خزائن حضرت جود و کرم و ممدی حقایق و ارواح ارباب همم olan seyyidimiz ve senedimiz Muhammed sallallahu aleyhi ve sellem vasıl olsun ki emri risalet anun vücudi xatmi ile mextum ve nübüvvette xatmiyete مخصوص آنون اسم اعظمی ایل مرسوم olub xutum kələm beynində mənəsse-i zuhurdə məzhəriyyətdə əkmiliyyə məzhərətdə əkmiliyyət ilə ani mənqus eylədi və daxi آل اصحاب اهل یقین و اولیای اصحاب temkin huzuruna mütəvasil olsun ki onlardan hər birisinin qəlbi, burada bir kəlməni siliblər, inzal minəs-səmai ma'an fəsəələt əvdəyət beqədrha fəhvasi üzərə fəhvasi üzərə anun istedad xası üzərə həzərat ilahiyyə ülviyyədən anın həqiqəti və müstənədi olan ismin Hazretinden nazil faiz olan feyz rahmani ve tecelli Rabbaniye mücri ve mücla edib müqtədai əhl-i xüsus eylədi. Amma bəd, yetişdik kitabın, görək ki, nə deyir? Buracan səlam-ı səlavat idi. Çox ağır, başda tapmadım, elə bu həddə. Amma bəd, qəlb-i səlim və təb-i müstəqim əshab olan İxvanət şöylə məlum olsun ki, vaxt hakim Allah Subhanahu və Teala qeyb zatiyi və itlaq əhədiyyi həsəbilə əsma və sifat və şuun və izafat kisrətdən münezzeh olub cəmi əsma ilahiyyə və sifat Rabbaniyə anun əhədiyyət və zatine anın əhədiyyət zatine sənədi müstəhləkə olduysa pəs kuntu kənzən məxfiyyən fəəhbəbtu ən öyrəfə fəxələqtu əl-xəlqə liöyrəfə məfhumi üzərə qeybi hüviyyətdə müstəcən olan
kəmalının surəti ilə zuhur edib məruf olmaq üçün məhəbbəti zatiyyəsi mənbəyinə oldu. Münbəəsə oldu, üzr istəyirəm. Burada bir kəlmə yazıbdı, onu bilmədim ki, mən məhəbbət oxudum, amma ehtimalən ayrı bir şey olsun. Məruf olmaq üçün behəttəyi zatiyyəsi üçün nə deməkdir bilmirəm. Behəttəyi zatiyyəsi münbəis oldu. Pəs dilədi ki, zatində müstəhləkə olan əsmanın süvərin və əsmanın qüvvətində olan onların əhkam-ı asarın məzahir-i xəlqidə izhar eyləyə. Pəs məzahir təfsiliyyə süvərinin cəmi olan aləmi cəsədi müsəvva kimi xəlq eylədi. Aləmi cəsədi müsəvva kimi xəlq eylədi. Və lakin aləmi cəmiyyətullahə surətünün qəbulünə qabil və zuhur izhar külli anlə hasıl olmaqla onun ruhi olan adəmi surət-i ilahiyyə üzərə xəlq eylədi. Pəs Adəm məzhər əsma-i ilahiyyə və məcmə-i sıfat-ı rəbbaniyyə olub. Cəla-u isticla-i külli və şuhud-u əşhad-ı cüməli və təfsili onunla hasıl oldu. Pəs Adəm əleyhissalam surət insanidə olan xutumun əvvəli və nəşəti ünsüriyyədə ənbiyanın əqdəmi olub. Allah Teala nübüvvət-i zahirəyi əvvəla anda izhar eylədi və həqiqətül həqaiq olan həqiqət-i Muhammediyyədən ana imdad eylədi və bəd indi burada baş tapmıram ki, bu kəlməni oxuyacağam. Və bədühü əvvəla Zeydən ehtimalini oxuyun. Küllühüm ənbiyanın hər birisində və bədühü əvvəla Zeydən oxuram. Küllühüm küllühüm olacaq ehtimalən. Kəlləmədir. Kələmə ənbiyanın hər birisində əmri nübüvvət ilə şəriətə məxsus zuhur etdi. Ol nəbi ilə anın ümməti üzərə hakim olan ismin rububiyyəti və eta etdici ətasi həsəbilə və nəbi ilə ümmətinin istedadi həsəbilə. Pəs ənbiyadan hər birisi əgər həkim cəmi əsma ilahiyyənin məzhəridir və lakin anda olan zuhur anın həqiqəti və müstənədi olan ism ilahiyyənin sə'i dairəsi həsəbiylədir. Pəs hər birinin nübüvvəti və şəriəti ilə haqqın məruf və məbud olması anın əsli olan ismin həkəmi həsəbiylədir. Pəs vaxt hakim cəmi nübüvvati camiə olan nübüvvət-i âmme-i mütləqənin və cəmi əsma-i ilahiyyeyi cami olan ism-i əzəmin sahibi Muhammed sallallahu aleyhi və səlləm məb'us oldu. Əl-yevmə əkməltu ləkum dinikum fəhvasi üzərə əmr din və əmr nübüvvət və əmr mərifət və əmr zuhur anın vücud ünsürinisi ilə xətm olub kemal buldu. Zira nübüvvət vilayetin zahiri və vilayet nübüvvetin batinidir. Zira nübüvvet vilayetin zahiri və vilayet nübüvvetin batinidir. Və Resul aleyhisselam kuntu nebiyyen və Adem'e beynel maivettin hadisi mefhumi üzere Adem'in vücudundan evvel nebi olup cemi erbah, enbiya ve evliyaya ve vilayeti mütlegesinden imdad ettici gibi vücuda Adem'den sonra dahi
Kezalike vilayet mutlakasından ve nübüvveti külliyesinden cemi enbiya ve onların ümmetine onların istidadları hasebiyle imdad ve edip ulûm-i ilahiyeyi onlara ifaze eyledi. Pes emri nübüvvet onunla hatm olup onun intikalinden sonra dahi kezalike cemi şerai'ün esrarına müteallige olan ulûmi ve vilayete ve tevhid zata müteallik olan hikemi kendi verese ve hulefası üzere vilayete müteallik olan vilayete mütealligesinden imdad edip ilga etmekten zail decildir. Pes kuntum خير أمة أخرجت للناس وكنتم خير أمة أخرجت للناس مضمونی üzere kendi ümmeti خير ümem olmaqla cemi enbiyanın vilayati hasebiyle olan ulum ve azvaki ve hikemi kemalati cemiyetini Resul aleyhisselamın vilayeti külliye mutlakasından sureti vahidede izhar etmekle iradetullahiyye taalluk ettikçe Resul aleyhisselamın ruhi külliyesi mezahirinin mezheri ekmeli ve vilayetin orada da ekmel okuyacaq. Bir tane kəlməni əvvəldə oxuya bilmədim. O ekmellikmiş, ekmellik. İndi mən onu bir neçə şeylərə bənzətdim, amma burada bu kəlməni, yəni birinci səhifəyə geçsək, birinci kəlmədə onu mən əgər görə bilsəm, aha, kələmin kəmliki iktiranindən mürekkep olan keləm-i küləmlicün kəlmələrin, yəni mənasına hər halda oradan keçək gələk yenə də devam edək buradan. Mazhar ekmeli ve vilayet ve hakikati mecalisinin meclay ismli خاتم vilayet محمدیه و حامل صور الهی جمعیه خارج حجت و خارج حجب و استار غیبیه و ناشر اعلام علوم و حکام الهیه مظهر صفوف ارواح انسانیه کمالیه و حامی همای ذات احدیه olan محمد ابن علی ابن عربیه که حاتمی و طایی و اندلسی و مغربیدür رضی الله عنه Resul aleyhisselamın xütumi kümeli enbiyanın zevg Muhammedi ve meşreb cem ahadide olan cemi ulum ve azvagini kitab fusus hikam suretinde mübeşşire de arat edip mübeşşire de arat edip nasa ihraç etmekle emretti. Ta kim onun ümmeti hakikat insaniye rahmaniye Muhammediye cesed gibi olan şeriat zahirenin kemali ile mütehakkik olduklarından sonra şeriatın sirri ve nübüvvetin batini olan vilayet mütlaki Muhammediye ilahiyeden iktibas envar ma'rifet ederler. Ve onun ulum و hikemi ile muhakkak olup zahir و batın و halq و hak و cem و ferq و kisret و vahdet beyninde bir berzakhiye kübra ve cem'ati uzma ile zahir olarlar. Pes ol engای مغرب و مشرق شمس بدها و احتمالاً یثرب وارث علوم نبوی شیخ محی الدین عربی رضی الله عنه و وراثت عامه و عبودیت کاملی تامه حسبیل امری
سید امتصالا. Bu kitab celil qadr azimul xıtab vel emri hadd resul üzere min geyr ziyade ve la nuksan ihrac eylədi. Pəs vaxtda ki bu kitab mənbəi məqam Muhammedi və məşrəbi zati və cəmi əhədidən varid olub, elmi billahidə Resul aleyhisselamın zövqini müştəmil və anda zikr olunan ənbiyanın vilayətləri həsəbilə olan əzvaqləri usulünə və kəmalatləri xavatiminə müşir və şamil olduysa, onların himəm və əşvaqləri mütəəlliqatının nətayit və xülasəsin və kəmalat və əzvaqlərinin xavatimin cami olduğu halidə, pəs əgər həkim aql hissinin həqiqətində vaqif və fikri nəzərinin rəsmi qətində, o da qət olacaqdır elə, aql hissinin həqiqətində vaqif və fikri nəzərinin rəsmi qətində quvve-i nəzəriyyəsini sarif olub, ulum-i rəsmiyyə və etiqadat zənniyə ilə ulum-i yəqiniyyə və məarif-i ilahiyyədən mütəhəccəb olan ərbab-i alfaz-u huruf və əshab-i quşur و ظروف dən anın haqqında məqalat-ı kəsirə sadirdir. Anın həqaiq-i mütləği şərifəsi idrakidən onların fəhmiləri qasir olduğundan ötürü və uquli müqəyyədə-i səxifiyyə və qulubi qasiyə və kəsifə ilə məşrəbi Muhammedi və xətti cəm'i vahiddən mütəhəccib və müstətər olduqlarından ötürü, bəlkə şiqai əzəli və xuzlan əbədi asarının zuhurindən ötürü, və lakin bu kitab bi qeyri vəsaiti Həzrəti Muhammediyyə və mərtəbi əhədiyyə cəmiyyətdən nazil olmaqla taife əhl xüsusidən muluk və salatin ərbab suluk və arifinin həsrətidir. Anın əsrar və həqaiqi əbkari bikarəti üzərədir. Onların vəsli zeylinə rical fuhulun yedi isabət etmədi və ərabis rumuz و دقایق hicab غری ilə mütəhəccibədir və xiyam diqqət ilə mütəsəvvirədir. Əhl-i təcərrüd və kəmalidən olan əfradidən qeyri onların vücuhindən hicab-ı izzəti bir əhəd kəşf etmədi. Bir ərəb cümlə yazır, görək nə deyir? Hur məqsuratun fil xiyami ləm yetməinnə insun qəbləhum və la canun. Pəs onun əsrarına müttələ olmadı illa vərəsi-i Muhammediyindən cəm-i qəlil ki məqam-i xatəm-i Muhammedi və cəm-i zati əhədiyyə müttələ oldular. Ki xatəm-i Muhammediyyə izah olunan şüşe-i müstəşrəf və ol vaqif olduğu ulum və hikəmə vaqif olalar. Zira bu kitabın Allahidən əxzi və bu ilmin Həzrəti Muhammediyyədən ifazə və istifazəsi məhz-i inayət Allah ilahiyyə və rabiti zatiyyədir. Və zatiyyə ilədir. Beləsi oxunacaqdır. Aşağıda səhih yazıbdır. Bir dənə burada zatiyyə ilə dərin arasında, dürün arasında yer yoxdur. Aşağıda bir beləsi açıbdır. Orada yazıbdır. İlədir. Və rabiti zatiyyə ilədir. Əsbab və vəsail, üzrsən, əsbab və vəsail və vəsaildir. Üzrsən.
اسباب و وسائل و وسائط، اسباب و وسائط و وسائل و روابط ایله gəldür. Eylədir, gəldür belə bir şey. Pəs vərəsə-i Muhammediyyinədən qeyri bir qovm üçün bu elmə səbil və bu sadat üçün bu elmin ittilainə Allahidən qeyri dəlil yoxdur. Pəs İxvan-ı Muhammediyyin və əfrad arifiyyin, arifinin bəzisi mərarən bu fəqirdən bu kitabı lisan-ı türki ilə istişrah edib əsrar və həqaiq və rumuz və dəqaiq izahın tələb etdi. Lakin ol zamanda qəlb səlim üzərə rəviyyə-i xəlq و کسرت və izhar əsrar vəhdət üzərə şuhud و vəhdət və təcəlli ənvar əhədiyyət qalib olub izhar və əğlan ixva və ibtal təhtində məğlub olmaqla suali icabət olunmadı. Dostlar yığışıblar, deyiblər ki, bu kitabı bizə Türkçe dilindən at, şərh elə. Bu da deyir ki, imkan olmadı bir uzun zaman. Bəlkə izhar əsrar əmri kərih və şeyin fahiş göründü. Əsrarı deyir ki, faş eləmək olmaz. Bizlərə baxmayın, bizə biri pıçıldır, gedirik hər yerdə yayırıq. Əsrar faş olmaz. Bəlkə izhar əsrar əmr kərih və şey fahişdir. Fahiş bilirsiniz, fahişə də buradan gəlir. Yəni farsça dəridə. Fahiş yəni aydın açıq. Buna görə deyirlər fahişə, yəni çünki adam həyanı özün hamıya açıqdır. Beləsi deyirlər. Fərq eləmir, oğlan olsun, kişi olsun, qız olsun, arvad olsun. Fahişə fahişədir. Pəs vaxt axırda və vərəsi kamilə və ubudiyyə tamə həkəmi qəlb üzərə qalib oldu. Pəs Rəsul əleyhissalamın və əxrəcə bihi ilən-nas yettəbi'unə bihi qoli üzərə intifai nas üçün və izhar ma'rifət haqq və ibqai suveri məzahir vücud mütləq üçün kitabın əlfazi lisan-ı türkiyyə tərcümə olunub, şərh olundu. Və lakin həqaiq kitabı təfhim və məani və dəqaiqinə işarə və təlim üçün şərh üzərə 12 əsl təmhid olundu. Əvvəl deyir, bu 12 əsli oxumalıdır ki, görək əsən bu kitab nə cür bunları açacaqdır. Kitabın özünə girmir. Əvvəl bir usullar qoyur, bir payələr qoyur. Deyir, bu görə ki, bunu biləsiniz, gərək bu məfahimi biləsiniz, bu qavramları tanıyasınız. Ondan sonra eləyə biləsiniz ki, bu kitabı, bunları 12 əsli öyrənəndən sonra eləyə biləsiniz, bu kitabı oxumağa başlayasınız. Çünki bu 12 əsl deyəcəkdir ki, əlbəttə bu 12 əslidən öncə də siz ərəbiyə biraz varidsiniz. Yəni, bunun gərək varid ola, o adam ki, istir bu kitab oxusun. Eləyə bilər ki, bundan sonra başlayıb bu kitab oxusun. Əslində, nə cür bunu deyim? Məsələn, fizikin qanunları var. Əvvəl o qanunları oxumasınız, fiziki başlasınız oxumağa, bilməzsiniz ki, nə oldu, nə olmadı. Qanunları oxusunuz ki, məsələn, filan şey olanda filan şey olar, filan şey olanda filan şey olar. Suya bir dərəcədən isti versən qeynər, dəmirə bu dərəcədən isti versən qeynər, daşa bu dərəcədən isti versən qeynər, qızıla bu dərəcədən, gümüşə bu dərəcədən. Məsələn, bunları əvvəl gərək biləsən, sonra eləyə biləsən ki, mədən oxuyanda biləsən ki, məsələn, mənzur nədir bunlardan? Bir dana orada, məsələn, dərəcə əlaməti 0 qoyubdur, içi boş bir 0 qoyubdur, onun məsələn, mənisi nədir? Məsələn, bilmirəm əlbəttə, mən çox bilmədiyim üçün onlar ki, əsli əvvəl Şeyx Rəziyallahu Anhu xatəm vilayət-i Muhammediyyə olub, bu kitab-ı füsus anın batini olan vilayət-i külliyyə-i Muhammediyyənin zövqi üzərə olduğun və şeyxin haqqında və bu kitabın haqqında münkirin və tağinin münşi inkar və təniləri olan şey və onların inkar və təniləri mucib-i hirman və səbəbi xusran olduğun bəyan edər. İkinci əsl nədir? Bu 12 əsli oxuyaq. Əsl-i sani qeybi mütləq və qeybi hüviyyətə və la təəyyünə
ilə və la təəyyün ilə təəyyün əvvəl və mərtəbəyə ədadini və mərtəbəyə ədadini və Hazreti Amma və məratib Amma və mərtəbəyə əhədiyyət ilə mərtəbəyə Qab-ı Quseynin bəyanındadır. Mən bunları bilmədim. Əvvəldəkini baş tapdım, amma bunu əsla baş tapmadım. Qeyb-i mütləq və qeyb-i, yəni 1.90, əsl-i sani. Qeyb-i mütləq və qeyb-i hüviyyətə və la təəyyün ilə təəyyün əvvəl və mərtəbəyə ədadini və Hazret Əma və məratib Əma. Eyninəndir bu əlbəttə. Əma və məratib Əma və mərtəbəyə əhədiyyət ilə mərtəbəyə Qab-ı Quseynin bəyanındadır. Cəndə bu kəlmələrin heç birisindən zehnimdə bir təsəvvür və idraç olmadığı üçün bilmədim nə deyir. Əsli 3. Salis. Əsma və sıfat-ı ilahiyyənin bəyanındadır. Bunları da icra əvvəl bilək. Əsli rabi. Əyan-ı sabitənin bəyanındadır. Əyan eşikdə olan şeydirlər. Əsl-i xamis. Həzərat-ı xəmsün bəyanındadır. Bu nə deməkdir həzərat-ı xəms? Əsl-i sadis və insan-ı kamilün bəyanındadır. İnsan-ı kamil nə deməkdir? Əsl-i sabi huruf və kələmatın bəyanındadır. Huruf və kələmatın anlamı nədir? Əsl-i samin nübüvvət və risalətün və vilayətün bəyanındadır. Nübüvvət, risalət, vilayət bunların mənası nədir? Əsl-i tasi 9. İlm-i zahir ilə ilm-i batının bəyanındadır və ilm-i zahir ilə ilm-i batın beynində cəm'ün bəyanındadır. Burada da ilm-i zahir nədir, ilm-i batin nədir və bunların ikisinin birləşməsi nə deməkdir? Cəm'ün bəyanı, mabeynində cəm'ün bəyanı, yəni bunların ikisinin birləşməsinin. Əsl-i aşir 10. Məqam-i mühəbbətə cəmi-i məqamatidən ali olduğunun bəyanındadır. Burada 11-cini bayaq dedim ki, tozih verəndə əvvəldə siliblər, qıraqda ehtimalən yazıblar, yedilə buradadır. Əsl-i hadiyə əşər təriqün və salikün və sulukün əhvalın və vilayət-i xasi Muhammediyyə mövsulu olan mürşid-i kamilün bəyanındadır. Təriq, salik, sulukün əhvali, vilayət-i xasi Muhammediyyə mövsulu olan şəxsin mürşid-i kamilün bəyanındadır. Yəni, hərəsi özü bir dərsdir. Burada getir deyir ki, əsl-i sani əşər kitabın qırağında yazıb. Mən bunu çevirəcəm, bunu oxuyaq, sonra gedək kitabın o birisi qismətlərindən də biraz oxuyaq. Çox ciddi bir kitabdır və türkcədir. Əsl-i sani əşər həqiqəti Mühəmmədin, Mühəmmədiyyənin əzələn və əbədən imdadı. Burada yazıb bəyanındadır. Üstünə xət çəkib qırmızı ilə, yəni oxumayın bunu. Pəs bir də oxusaq. Əsl-i sani əşər 12. Həqiqəti Mühəmmədin əzələn və əbədən imdadı və hududi məani və həqaiq ruhaniyyə və suduri məani və həqaiq ruhaniyyədə və suveri hissiyyədə ənbiya və awliya məzahiri ilə anın ifazəsi bəyanındadır. Tamam, bunu da oxuduq, gəldi. Burada qutardıq kitabı. Bir sırada vursaq, tamam. Məncə buracan bu kitabdan yəni desək 1, 2, 3, 6 səhifə bu kitabdan oxuduq. Mən fikrim 1 saat olar. 1 saat 18 dəqiqədir ki, bu kitabını buracan oxuduq. Bu kitab çox önəmli kitabdır. Bunun 3 cildi var. Mən fikirləm ki, bu kitabın hər 100 səhifəsindən 4-5 sətr oxuyaq. Yəni PDF-də 100 səhifəsindən görək ki, bizə nə olur. Gəldik 105-ci səhifəyə. Mən biraz qeyrimdə alıyacağım, burada ciddi bir şey olmasa, gedərəm elə 105-dən oxuyalım. Şansımız ora bizi aparmışdı. Gedək ora görək burada nədir. Burada bir şeylər yazıbdır. Zahirən
Bu dedik ki, kitab nə idi? Kitab şərh idi. Yəni əvvəl bir dənə kitab var, belə Fusus-ül Hikəm, adı Fusus-ül Hikəm bu kitabın. O kitabı qoyub qabağına, ərəbcədir. İbn Ərəbi Həzrətləri, Allah Teala rəhmət eləsin, ruhun bizə duaçı eləsin. Bu gün cuma axşamıdır. Allah ölənlərimizə rəhmət eləsin, ruhlarını şad eləsin, onları günahlarını əfv eləsin. Özəlliklə Allah mənim dədəmə, babalarıma, nənələrimə rəhmət eləsin, ruhları şad olsun, günahları bağışlansın inşallah. Gedək şuraq bu səfədən bir 4-5 səfə istəyirəm, 4-5 kəlmə oxuyacağam, amma bu kitabı, indi o əsl kitabı, yəni Fusus-ül Hikəmi qırmızı ilə yazır. Və qərələr o qırmızı ilə yazdıqlarını açıqlamasıdır. İndi görək nə mənədir? Onlardan bir tanesi oxuyuram. Vəqayətül münezzəhə bin nəzihil vəhmi ən yec'alə əzalikəl hudus fi qavlihi Teala və linubəvvinnikum hətta tə'ləməl mücahidin minkum Gene qırmızı yazıb bunu. Littəəllüq ehtimala belə. Və tənzihi vəhmi və əqli ilə görün bunu biraz yekəldim. Əgər oxuya bilsəm, burada biraz kəlmələr qatışıq kimi gəldi nəzərimə. Və tənzihi vəhmi və əqli ilə münezzəhün gayeti və əla mərtəbəsi elmdə bu hududi elmin təəlliqi üçün əhəmiyyətidir. Ya da etməsidir. Yəni hudus elmin təəlliqündədir. Elmdədir. Elmin, burada bir kəlmənin üstünə xət çəkibdir, həqiqətində dəcildür ki, zatının eynidir. İndi burada nə demək oldu? Biz tüm qabaqları oxumamışıq. Fəqət bunu istədim türkçəsini bilən, bu qədər görər. 3 sətir oxudum. Gedək ikinci 200-cü səhifədən əgər eləyə bilsək bir 3-4 sətr oxuyaq. Görüm haran oxuyaq ki, bizə biraz şey gəlsin. Rahat gəlsin. Elə ziradan oxuyaq. Səfərin əvvəlində yazıb. Zira Arifi mühəqqəqətində hər qənqi surətdə təcəlli edərsə, arif ani təbir və təbir etinir. Zira arif həqiqi hər surətdə müşahidə edər və bir surətdən ani tənzih etməz və dəlil əqlidən murad şər'ən mütəbər olan dəlil istidlalidir və həm vəhm ilə müşəvvəb olan əhl-i fəlsəfənin dəlil əqlisi dəcüldür və illa şər'idə varid olan hər şeyi ki təşbihi məcibdir anın ruhi lazım gəlirdi, gərək təşbihi icab edən şeyi nəzər əqlinin müqtəzasına nisbətən ilə kəmal olsun. Tamam, görürsünüz ki, yəni çox ciddi bir mətləb ilə qarşı-qarşıya yox. Bunu təəssüflə öncədən oxumadığımız üçün bunun özəlliklə bu kitabın özün heç alması adamcılığı oxuya ta eləyə bilər ki, gəlib bu kitabın məfahimi ilə tanış olur. Biz fəqət türkcə olmağını istiyoruz deyək ki, burada bu kitab türkcədir və ciddi bir dini məsələdə, irfani, ilahi, fəlsəfi məsələlərdə əlbəttə bu da diniçi fəlsəfə olacaqdır. Mən üçün bilmirəm, ona görə bunun üstündə getmirəm ki, fəlsəfədir ya fəlsəfə deyil. Amma çox dərin bir qonulardır ki, biz bundan indi mümkün düşmən düşmüşük. Bu keçən 50 il mollaların bizə verdiyi, əlbəttə bu mollaların bir çoxu, hamısı deyə bilirik, çünki qeyri-müstəqim hamısı. Çünki əgər başda 5 dənə müştehid ya 7 dənə müştehid var imiş və bunlar İngilistanın məmuru olunmuşlar və oradan pul alıblar, burada bu danışıcıları, bu tələbələri yetişdiriblər. Bu tələbələr qeyri-müstəqim olaraq İngilis adamlarıdırlar. Amma bilmirlər. Niyə beyinləri İngilis? Çünki dini
İngilislər kimi, İngilislər istədikləri kimi düşünüblər, düşündürülüblər. Və hum əshabul etiqadat ellezine yukeffiru ba'zuhum ba'zan və yel'anu ba'zuhum ba'zan və ma lehum min nasirin. Burada ərəbidir. Gəlin kitabın içindəndir. Görək ki, esinə. Və zəmir-i cəm müzəkkər cəmiyə əql ərbabindən ibarət olan, burada bir şey yazıbdı, oxuya bilmirəm. Min kəlməsinə racidir. Əlbəttə onu oxudum, cümləni oxudum. Amma altında bir şey yazıb ki, bilmirəm aşağıdakınındır, üstdəkinindir. Ehtimalə aşağıdakınındır. Silinibdir, üstdə yazılıbdır zaşdan. Yenə də silinib, geridə yazılıbdır. Yəni belə görünür, kağız qazılıbdır. Ona görə deyirəm. Biraz burada yazılar qatışıb bir-birinə. Bir də və zəmir-i cəm, oradakı əshab və hüm əshab, o hüm kimi işlədib, bəzühüm kəlməsində, maləhüm kəlməsində, nasirin kəlməsində. Bunlarda cəm vardır. Əlləzinə cəmdir, etiqadat cəmdir. Bə hər hal. Və zəmir-i cəm-i müzəkkər, əlləzinə, bəzühüm bunlardan. Əqli cəmi əql ərbabindən ibarət olan min kəlməsinə racidir. Min kəlməsi ehtimalən qabaqcan. Min nasirin. O min nasirin ki, axırda var, ondan da ola bilər, ya da qabaqçı şeydən də ola bilər. İbarətdən olan min kəlməsinə racidir. Yəni, əql ərbabi, etiqadat-ı cüz'iyyə və təraiq-i istidlaliyyə əshabi dür ki, onların bəzisi bəzisini kafir edər. Onların bəzisini kafir edər. Beləsi olacaqdır. Onlar burada gəlir, üstəki yazılıbdır. Mütəqidlərində həqqi həsr etməklə və axərin etiqadatında olan həqqi inkar edib sitr etməklə və bəzisinə lən edər. Tamam, devam edir. Çox ağır bir kitabdır. Mən bunu da bundan izafə işləyirəm, bəlkə özümüzü şeyə salmayaq. Gedək 400-cü səhifədən də bir-iki kəlmə oxuyaq. Burada ərəbcəsi çoxdur. O qırmızı ilə yəni yazılan çoxdur. Ona görə bu birisi səhifədən bir-iki kəlmə oxuyayım. Fəqət türkcə olduğu üçün ki, bilaq bu kitab. Hökmdə bir hədisə müxalif olan şeyi pəs təxəyyül olunur. Yəni, məhcub olan kimsənə təxəyyül edər ki, o hökmü müxalifi xəlifənin ictihadindəndir və hal bu ki, xəlifənin ictihadindən dəcildir. Bəlkə bu imam qətində kəşfi cəhətlə bu xəbərini əleyhüssəlamın, bilmirəm o nə mənədir xəbərini oxudum mən, amma ola bilər əleyhüssəlamın sözü gələndə bu ayrı bir şeydir. Sabit olmadı. Pəs onun üçün ol hədis ilə hökm etməkdə təvəqqüf etdi. Çox ciddi bir kitab olmuş. Niyə? Çünki əlan burada görürük ki, ictihadda deyir ki, o xəlifənin ictihadı deyil, ola bilər ki, məsələn, özün, yəni bir dənə adamın dilin danışır. Yəni, məncə çox belə bu kitabın cüziyyatını oxumaq bizi bəlkə İslamdan olan düşüncəmizdə bizi qabağa aparar. Yəni, bizə deyər ki, tamam, bu şey ki, biz görürük, bunlar insanların düşüncələridir və İslama heç bir şeyi dəxlizadı yoxdur. Bu da mənim düşüncəmin üstünə düşür. Mənim düşüncəm əslində bəlkə də oradan bir yerdən bir cürə mənə yetişibdir. Pəs Allah-u Teala bu qolu ilə iradə etdi ki, təhqiq-i iman-ı nas onlardan dünyada əxzi və ədabi rəf etməz. Pəs qovmi Yunus'dan qeyri əzabın ruyəti qətində sünnətullahidə dünyada bir əhəddən əxz rəf olunmağından ötürü Fir'on dünyada tamam. Görürsünüz ki, çox ağırdır, bilmirik ki, hara bağlanır, çünki kitabı oxumamışdıq. Kitabın axir səhifəsinə baxaq, görək ki, oxumuşduq əlbəttə axir səhifəsini, amma bunun axirində bir şeirlər görürəm. Burada da qıraqda da çox bir şeylər yazılıbdır. Altına da nömrələr qoyulubdur. Qisəs-i hikmə ənbasi də fik. Qisəsun hikmətun əynə
inasetteyi fi kelimetil basiye. Ne demekti bunlar? Altında bir 440, 431, 440 böyle bir şeyler yazıbdı. Kırmızı rəngine və qara rəngində onların nömrə qoyubdu. Burada görək ki, bir qəsidə yazıb uzun. Neçə səhifəlik? 1, 2, 3, 4, 5. 5 səhifə yarımlıq bir qəsidədən, 5 səhifə. 5 səhifəlik bir qəsidədən söhbət getir. Amma bundan öncə görək bu kitabın son sətirlərində qəsidədən öncə nə yazıbdı? Biz qəsidədən sonrası bir şeiri oxuduq və ondan sonra daha tarixi oxuduq. Burada bir məmur olduğu kimi İlâ yevmid-qiyam cəmi əzman-ı hüccətullah ilə qaim olan surəti kəməl ilə ya mükəmməl ilə məmurə olmaqdan xali olmaz və ulum-i ilahiyyə və əsrar-ı Rabbaniyə onların qulubi üzərə münzilə olmaqdan zailə olmaz. Qalə aleyhisselam məsəlü ümməti kəməsəli el-metri la yudri əvvələhu xeyrəm axirehu. Belə bir şey oxuyuram mən. Pəs əhlullahın əmri kəşf-i şuhud üzərədir, təqlid üzərə dəcüldür. Qul əla bəsirətin və min ana və mən ettəbəəni. Əla bəsirətin. Şimdi burada silinib bu kəlmələr, təzəşdən bəzi yer yazılıbdır. Ona görə biraz oxuması zordur. Və ma ənə minəl müşrikin və bu kitab məratib-i ilahiyyə və həkəm-i kəmaliyyə-i insaniyyə-i cami olub kəmal-i Muhammedi surəti üzərə olduğu bu qəsidə dəndir. Belə bir şey də burada yazılıbdır. Altında sonra getir qəsidəyə ki, mən qəsidədən bir 3-4 beytini oxuyayım, qalanı qalsın. Nəfəs ürdü hüviyyətdən yenə ənfas-ı rəhmani. Hüviyyət kəlməsi bizim diqqət buyurun. Nəfəs ürdü hüviyyətdən yenə ənfas-ı rəhmani. Məarif-i cövhərin atdi kənarə bəhr-i subhani. Zehi dəryayı mütləq kim ana yox qəərilə qayət. Zehi bəhr-ül hüvəl-həq kim onun yox hədd-ü payani. Onun mevci buxarından cəmi əyan olur feyzi. Mühitindən kənarəgər təməvvüc edər ümmani. Əgər kəsrət cəhanından var isə vəhdətə mənlük. Əgər kəsrət cəhanından var isə vəhdətə mənlük. Təriqi vəsfini dinlə sana təbyan edim ani. Süfət etdi şuhud üçün xəzaini qapusun Allah. Süfət etdi şuhud üçün xəzain qapusun Allah. Yaratdı aləmi ol pəs ondan sonra insani. Vəli növ-i bəşərdən ənbiyai istifa etdi. Onlardan hər birinə fəzl xasın qıldı ərzani. Rüsüldən bir-biri feyzün alır ruhi Muhammeddən vəli əsma müxalif iqtiza etdi pəsər ədyani. Pəs əsma müxalifi iqtiza etdi pəs ədyani. Vilayəti Hatəmi ənqay məğrib şeyx əkbər kim həqiqət məşriqinin oldurur xurşid rəxşani. Gətirmişdir füsus itrə kiləm ədvaqini cəm'a ki eyni cəm Əhməddən onların aldı əyani. Onun ruhani nəşəsindən onun ruhani nəşəndən qıva kimi durur anlar. Qıvayı nətəkim cami durur bu nəşi mai cismani. Bu nəşi cismani. Qıvanın hər biri oldu kəmalın birinə məzhər kəmalatun və lekin münşi əvvəl cəm'i فراوانی احتمالا کمال جمع ذاتینین ظهورینه
Rusul cem'i meratibdir olari cem eder bu cem'i Kur'ani. Kemali cem'i zatiye Muhammed mezheri küldür. Rüteb itre o suretle zuhur etmektir. Asani. Muhammed ruhi cami'dir. Kelem ervahini cem'a usulün mübdea kani vücudun esli bunyani. Bu suret cem'inin meqam qab Gavseyn'ün Resul ezvagi olubdur şurutu dahi erkani. Kemalat Resul etle vücudun elcel tekmil ilgıl tekmil tüjet ha cem'i Muhammed'den alasen feyzi gufrani. Bu qəsidənin davamı var 6 səhifə. Biz bunu keçirik və kitabın gedək 2-ci cildindən də görüm nə qədər oldu. Bəlkə kitabın 2-ci cildindən də biraz tanıtdıra bilsək yaxşı olar. Kitabın 2-ci cildinin səhifələrinə baxaq sürətlə. Eyni o vəziyyətdə biraz da hətta bu ondan daha köhnələşibdir, saralıbdır kağız. Kağızın qıraqlarında su gəlmək yerin və saralmaq yerin, qatlanmaq yerin görürük. Cildin içində birinci görmürük cildi. Səfəsin birinci səfəki açılıbdır, əks salıblar. Həm bu səhifədə, həm bu səhifədə müxtəlif yazılar görürük ki, burada tarixlər də vardır. Bu tarixlərə bir baxarıq. Görərük ki, nədir? Möhrü görürük, kitabın nömrəsini görürük. Kitabın birinci cildində, diqqət buyursaq, birinci cildindən ta sonuncu cildinəcən kitabın dövründə bir çox səhifələr şey var idi. Burada diqqət eləməmişəm mən, calibdir ki, bu da bir xətti qırmızıla fəqət çarçivəsi davam eləyibdir. Sonralar əvvəllərdə bu xətt qırmızı deyil, bəlkə neçə dənə xətt ilə davam elirdi və mən buna diqqət eləməmişəm. Ortada qəriyə çevrilib hətta bir şey, bəli bəzi yerdə qırmızı olubdur, bəzi yerdə qərə olubdur. Amma qırmızı qərədir, yəni qərə qırmızıdır desək. Hardan bu bəli, bir neçə səhifə bəli, üst-üstə 12-24 səhifə ya 23 səhifə kitab gözəl çarçivələrlə gedibdir, neçə xətt ilə, cizgi ilə, amma sonra bir danıya inibdir və qırmızı, tox qırmızı ilə davam edibdir. İkinci kitab elə heç bir başında heç bir üçün bir kitab hesab olur, amma heç bir başında bir təzhib ya qıraqlarında bir yazının qıraqlarında bir şey olsun yoxdur. Kitabın ortasının cırılması görürük, qıraqlarının saralmasını görürük. Yazı burada qıraqda, bunlarda feilən az qıraq yazı görürük. Amma burada da yenə silinibdir kitab. Bəzi yerdə o cümlədən bu 8-ci səhifədə görürük kitab silinibdir və ayrı bir şey yazılıbdır. Kim silib bunu, kim yazıb bunu? Acaba xəttat iştibah eləyibdir, yazıbdır. Bu kitabda da yenə şeyləri görürük. Qıraq yazıları çox cəlib qıraq yazıları və tərsədir bəzi yerdə. Yəni bu bir ayrı adam yazıb. Tərsələr, yəni bir ayrı adam yazıb istəyib ki, qatışmasın. Bu kitabda PDF-də 554 səhifə görsənir ki, əgər bunu istəyək kitabda görək, 1108 səhifə görürük. Cildi də hesaba salmayıblar. Bunda diqqət eləməliyik. Mən çünki bu kitabı çox diqqət eləməyəcək əvvəl. Çünki bu bir kitabdır, gərək birinci sətirdən hövsələ ilə oxuyasan, sənə şərh verələr gələsən. Onun üçün fəqət elə oradan-buradan bir sətri saxlayıram, bir səfəni görək, gedək və kitabın əvvəlindən biraz, axirindən də biraz oxuyacağam, çox yox. Gedək 3-cü cildini görək. Ərz edirəm, bu yəni o kitablardan deyil ki, deyək ki, tamam, bu da ortadan başlayaq, baş taparıq nədir? Ya 2-ci cildində baş taparıq, nağıl hardandır? Yox, bunun hər bir sətrin, əvvəl sətrini oxusan, 2-ci sətrini düşünməzsən. İkincisini əvvəllə ikincisini düşünməzsən, 3-cü sətri bilməzsən.
bir-birinə, yəni aşağıdan kərpişlər qoyulur, divarlar tikilir, gəlir, gedir saxtamanın başına tərəfə. Bunların hansısının üstdən çıxasan deyəsən mən 3 kərpic oxuyacağam, olmaz. Ortadan da oxuya bilməzsən. Bunu gərək aşağıdan başlayasan. Dünyadan bu kərpişləri ki, düzüblər rədif ilə belə rəc eləyiblər. Bu rəclər gedib göyə olubdu bir bina. Onu gərək əvvəldən başlayasın oxuyasan. Kitabın sonu da yenə burada bir qəsidə ilə qutarır. Bu da cəlibdir. Buna da baxarıq. Yəni elə indi baxım da, əvəzin ki, sonra baxam. Gələn baxaram. Çünki bu da şeydir. Sonu bir qəsidə ilə qutarır. Qəsidədən öncə kitabın haqqında bir şeylər görürəm, amma nədir onu da baxarıq. Sonra bu 4-5 səhifəlik bir qəsidədir və sonra kitabın sahibi kimdir? Onun adı yazılıbdır. Və sonra bir dənə əz-müəllifat qudvətül uləma el-mühəqqiqin, üsvətül uzəma el-müdəqqiqin, əfzəlül mühtəqəddimin və mütəəxxirin, cəlalül milləti və din, əd-dəvani, sümmə şirazi rəhmətullah. Dəvani Şirazi adında bir adam bir şey yazıbdır. Onun yazısını burada 1 səhifə 3 səfə 3 sətirdə yazıblar. Bu da onun yazısıdır. Gedək kitabın əvvəlinə. Görək ki, bu kitabın əvvəlində bir şey deyir ya yox. Fi təsəvvüf, kitabın qonusu təsəvvüfdür. Qiymət 45 quruşdur ehtimalən. Diqqət buyurun, 45 quruş. Bu vəziyyətdə yazılıb da, bunda diqqət eləyək ki, bunun vəziyyəti şərh-i fusus ya başda elə yazılıb ki, elə bir ki, istirməsəm qorxurmuşlar bunu yazsan. Fi təsəvvüf, qonusu təsəvvüfdür kitabın. Qiymət ehtimalən quruş, mən oxuyuram 45. Şərh-i fususi yazmayıb, o nədir? Yəni oxunmur, görünmür. Nə mənə 21 deyə 71-dir, 27 xətti filan. Şərh-i fusus Ləəbd Əfəndi. Kim idi? Abdullah Əfəndi idi. Burada yazıbdır Ləəbdi Əfəndi. Əbdi Əfəndi Əs-Busnəvi. Burada Busnəviliyin yazıbdır. Tamam, bu adam biz onun haqqında bizə bu şey dedi ki, Busnəvi. Bu dedi ki, Busnəvi kimdir? Abdullah Əfəndi Busnəvi tarixləri hicri yazmadığını. Mühyiddin Ərəbi 560 hicridə doğulubdur, 638-də ölübdür. Abdullah Əfəndi vəfatı 1054-də olubdur. Tamam. Orada bir 44-cü səhifə qoymuşdum, amma oxumamışam, gəlmişəm bu birisinə. Deyir ki, bu kitabı indi biz bir şeyə düşdük. Bu tarixi hardan yazdıq? 1019-u harada yazdıq? Bu birinci cildin əvvəlində idi. Gedək birinci cildin axirində, üzr istəyirəm. Birinci cildin sonuna, bu sonunda biz bir dənə tarix gördük. Burada yazmışdı ki, diqqət buyurun, bu çox cəlibdir. Burada bir şey, burada yazmışdı, qəd vəqəl fərağ min təbyizi hazəl kitab yevmin. Təbyiz yəni ağartmaq. Bu kitabı elə bir ki, bu kitabı kağız ağı qəriymiş məsələn. Bu kəlmələr ki, nurani kəlmələrdir, onlarla yazmaq kağızın üzünü ağardıbdır. Və təbyiz hazəl kitab yevmi ərəfə səniyyə əlif və tis əşər, yəni 1019 bunda olubdur. Bunu burada yazdıq. Burada bu gündə bu kitab yazılıbdır. Diqqət buyurun. Bu adam ha zaman ölübdür. Bu adam 1019 oldu da 1019'da bu kitab yazılıbdır. Dedi ki bunun 2 cildi bu adamın öz əli ilə. Bu adam bəs 1019'da öz əli ilə. Bunu yazaq. Abdullah Əfəndi
kendisi yazmış. Hangi ildə? Bu ildə. 1019'da bunu yazmış. Niye ki? Burada deyir ki, bu tarihte siz soruşursunuz, yani 19'da 35 yıl ondan sonra ölüb bu adam. Yani bunu yazandan, bu kitabı yazandan 35 yıl sonra bu Allah rəhmət eləsin, şarih Allahın rəhmətinə gedibdir. Bunu da diqqət eləyək. Yəni 35 il bunun üstünə gəlsək, kitabı o zaman yaza bilər. Çünki bu tarixdən sonra ölübdür. Yəni bu tarixdə yazıb bu kitabı. Yəni 1019'da Hicri tarixində bu kitabı yazıbdır. Bu kitabın əsli tarixi yəni budur. Bu 2 cild bundan da, amma ikinci cildə görək bir şey gördüm. Ona görə bu məni biraz maraqlandırdı. Şərh-i Fusus Əhməd Əfəndi Əl-Busnəviyyi bi xətti, öz xətti ilə. Yəni də burada bu o ki oxuyuruq birinci və ikinci cildi öz xətti iləndir. Burada birinci kitabın ikinci cildinin əvvəl səhifəsində bir ərəbcə yazı yazıb. Birazını oxuyum görüm ki, nə mənədir. Yəcribu aləs-sufi ən yəddibə şeyxən arifən kamilən mü'minən musifən bi tərbiyyətil muridinə mütəşərrifən بمتابعة النبي صلى الله عليه وسلم ليفيز حق سبحانه عليه وإرادات ربانية في سورة متابعة فإن أكثر الطالبين إنما هذا المنزل منه إنما كوافي هذه المنزل بل هلاك هلاكو إنما هلاكو في هذه المنزل بل هلك umumi halakun umumin nas kana tamam, burada bunlara tozih veribdi. Kitabın Fevatihül Mekkiye'den ihtimalen min fevaihül miskiyye fi Fevatihül Mekkiye kitabından götürdü. Şeyh el-Ekber Muhyiddin Ərəbi vulidə bi qəryəti Mərsiyə fi nəvahi Əndülüs min biladil Məğrib fi şəhri 561 yazıbdır. Biz de bunun hakkında bir şeyler elbette okuduk. Sonra bir ayrı tarih yazdı. Əsbə Allah aleyhin ni'mə ey etəmməha. Hazreti Mevlana Kuddesi Sirruh ger be surət Adəmi yeksan budi, Əhməd و Bucəhl xud yeksan budi. Gözəl bir söz. من شيخ بمعنى النجل أي لا مناقشة شيء قال لا مناقشة في الاصطلاح إذا فهم المعاني فلا مشاحة أي لا منازعة في الألفاظ للشيخ الأكبر شيخ أكبر ده بسوز ديبته أيمان البأسي غير مقبولة وتوبة اليأسي المختار إنها مقبولة. bunu da Mevlana bir şey deyibdi. Bunu hangi Mevlana deyib bilə bilmədim. Sahib Hacı Məmizadə Müslibeyk ya Müsellibeyk. Hacı kitabın sahibi buymuş. Sahib Hacı Məmzadə Müsellibeyk. Bəy həman. İnnəl məşayix s-sufiyyə əcməu ələ ənə kullə mən vəqət indehu və daiyyətə tələbi. Tamam, bu da bir şeydir. Bundan da geçək eşya. Bu da bir kitabdan Muradi vəl fəvadihül məsiyyə. Həman o deyil. Min qəvaihül məsiyyə bundan götürübdür. Onu yazıbdır. Kitab dedik ki, Süleymaniye kitabxanasında saxlanır. Və kitabı başlayaq. Bismillahirrahmanirrahim. İkinci cildi başlayırıq. Və kullən nəqussu əleyke min ənba'ir rusuli ma nusabbitu bihi fuadike və caəkə fi hazihil haqqi və mevuzətən və zikra lil müminin və kullillezine. İstəyirəm görüm ki, ərəbcə saharda qutarır. Oradan gedim davam edeyim. Və kullillezine la yu'minuna a'malu ala mekanetikum inna amiluna və entezuru və inna muntezirun. Laqad kana fi qisasihim ibratan li ulul albab ma kana hadisan يفترى ولكن تصديق الذي بين يديه وتفصيل كل شيء وهدى ورحمة لقوم يؤمنون
ol Fatih xəzain cud və kərəm və mənzili alai ulum və hikəm olan zat-ı uluhiyyət. Bunları orada oxumuşduq. Elə həmanı fikir edirəm ki, burada devam etdirir. Gəlir ikinci səhifənin sonunda və bəd. Amma qəlb səlim və təb müstəqim əshabi olan ixvanə şöylə məlum olsun ki, vəqta kim Allah Subhane və Teala qeyb zatisi və itlaq əhədisi həsəbilə əsma və sifat və şuun və izafat kisrətindən münəzzəh olub cəmi əsma ilahiyyə və sifat Rəbbaniyyə anın əhədiyyət zatiyyəsində müstəhləkə olduysa, pəs kuntu kənzən məxfiyyən fəəhbəbdü əl-örfə fəxələqdül xəlqə li-örfə məfhumi üzərə qeybi hüviyyətdə müstəcənnə olan kəmalının surəti ilə zuhur edib mərifət. Tamam, kitab çox ciddi bir kitabdır. Yəni mən bunu oxumaqla nədən gəlib burada cində usul deyibdi, mən bunda qaldım. Yəni bir də buranı oxuyuram, cəlibdir. Bu niyə beləsi olubdur? Burada yazıb kitab ikinci cild, amma əvvəldəki aynı oldu. İkincisi də yenə aynı oldu. Yəni səfələr eyni kitabın birinci cildini mən görürəm. Yenə gəlirəm, burada görürəm ki, Əs-Sani Ər-Rabi əlbəttə xətti fərqlidir. Burada xətt ondan daha gözəldir. Yəni mən görürüm, eləyə bilsəm əgər bunları ayıram. Aha, ayırdım. Diqqət buyurun, bunu gördük. Bunu da çiçiklədim. Kiçik olsunlar. Bunları aynı səfələri gətirim, tutuşturaq. Birinci səfə, ikinci səfə, 3 və bura. Diqqət buyurun. Məncə ikisi aynıdır. Yəni fəsl əvvəl Şeyx Rəziyullah xatəm-i vilayət-i Muhammediyyə olub. Daha. Şeyx Rəziyullah Ən. Ənhi yazmırsam, Rəziyullahı burada bu kitabda bu yazıbdır Şərh-i Fusus 2. 2 deyil, aynıdır. Yəni birinci cildin bir ayrı əl yazmasıdır. Bu əl yazma biraz yoğun, qələminə yazılıbdır. Bu əl yazma biraz nazik qələminə yazılıbdır. Bu əl yazmanın dövrəsinə çarçıvəzat çəkiblər, bunun dövrəsinə çəkməyiblər. Amma aynı kitabdır. Yəni mən burada indi baxıram bunları, gedim baxırıq, görək ki, aynıdır ya yox. Əsl əvvəl, burada da əsl əvvəl. Mən bunu burada, aha, beləsə eləyim ki, burada bəlli olsun. Nə cür beləyim bəlli olsun? Şeyx Rəziyullah Ən. Burada Rəziyullah yazıbdır, burada fərq Rəzi. Qalan yazıb. Xatəm-i vilayət-i Muhammediyyə olub hər ikisində. Bu kitab-ı Fusus anın batini olan vilayət-i külliyyə-i Muhammediyyənin zövqi üzərə olduğun və şeyxi, burada qırmızı nöqtəni orada qoymuşdu, burada qoymadı. Və şeyxin haqqında və bu kitabın haqqında münkirin və tağinin, kitabın haqqında münkirin və tağinin münşii, inkar və təniləri olan aynıdır. Əsl-i sani, qeybəti mütləq və qeybi mütləq və qeybi hüviyyə və la təəyyün ilə təəyyün əvvəl və mərtəbəyə əv ədna. Bunu mən qələt oxumuşdum orada. Burada indi gördüm ki, o ədna olacaqdır. Mərtəbəyə təəyyün əvvəl və mərtəbəyə o ədna və həzrəti əmma. Burada həzrəti əmma nə mən idi? Əsl-i sanidə deyik. Və mərtəbəyə ədna və həzrəti əmma. Burada həman əma deyilə. Əma və məratibi. Əma və mərtəbi əhədiyyəti və mərtəbi əhədiyyət və mərtəbi qab-ı qovseyn bəyanındadır. Tamam. Yəni bu kitab ikinci cildi deyil, bəlkə aynı kitabdır. İndi burada gedək məsələn deyək ki 100-cü. Əlbəttə səfələr biraz fərq eləyəcək. Niyə? Çünki bu biraz kiçik yazıbdır, bu biraz yekə yazıbdır. Ona görə kitablar fərq eləyəcəkdir. Amma gedək məsələn 100-cü, 200-cü, 200, tamam, deyək 230, bir yer tapaq ki, əvvəli olsun da. Yəni burada bir qırmızı yazı olsun ki. Burada qırmızı yazılar yoxdur, cəlibdir. Burada qırmızı yazı ilə yazmır. Burada
üstünə xətt çəkir. Onun üçün bunları indi səhifələri tutuşturmaq bizə biraz zor gələcək. Məsələn, gedək burada deyək ki, bu oldu 233, gedək burada 233-ə. 230 233. Görək ki, burada indi. Yəni bu cür tutturmaq, tutuşturmaq kitabları əsla doğru deyil. Bunu mən sizlərin ərz eləyim. Çünki indi bu səhifədə dedim qıssa yazmışdı, çox yerləşdirmişdi. Eləcə necə həmin birinci, yəni o neçinci səhifə idi orada bu 1-2 10-a can yazmışdı. Getdi 12-dən. Tamam. Bu 5-ci səhifədir burada. Burada da 5-ci səhifə. Tamam. İndi görürük ki, burada əsli 10-da bu səhifə qurtarır, əsli aşır və 11-ci səhifədə davam edir. Yəni bunu baxsaq beləsi, 11-ci səhifədə əsli hadi əşər və qıraqda əsli sani əşər vardı. O halda ki, bu həman bu səhifədə əsli sani əşəri deyir və əsli əvvəlin tövzihinə başlayır və 4 sətirdə burada onun tövzihindən yazır. Yəni əgər biz bu 5 səhifədə bir belə fərq olsa, yəni desək ki, yarım səhifə az qalır fərq olsa, bu eləyə bilər ki, 100 səhifədə məsələn olsun 20 səhifə zaten ən azından fərq edər. Onun üçün məncə hər halda bu iki kitabdır, aynı kitabdır, ikinci cildi deyil. Bu aynı kitabdır. Gedək bunun axirini də bir baxaq, görək ki, axirləri nədirdir. Bunun axirinin, onun axirinin fərqi var, amma şeirləri bir olacaqdır ehtimalən, əgər olsa. Çünki mən orada şeiri də oxudum, yəni qəsidəni oxudum. Bəlkə eləyə bilək ki, onu tapıyaq, oxuyaq. Eləcən də burada yazıb ki, və bu kitab məratib-i ilahiyyə və kəməliyyə-i insaniyyət cami olub, qəsid-i ilahiyyə kəmal-i Muhammediyyə surəti üzərə olduğu bu qəsidədə mübəyyəndir. Gedirik bu kitabın axir səhifəsinə və orada da mən deyirdim, bunu axirətdən çəkmişəm dedim, amma zahirən bəli, çox qalırmış. Tamam. İndi şeiri burada əgər baxsaq, görərik ki, şeirlər aynıdırlar. Nəfəs ürdi hüviyyətdən yenə ənfas rəhmani aynıdır. Məarif cövhərin adlı kənarə bəhr subhani. Dəqiqən həmin şeiri burada görürük. Amma bu şeirdən sonra bunun sonuna gəlirik. Kitabın sonunda bu Salavat-ı Səlamı oxuduq, orada da var idi. Bu birisi səhvəyə keçir. Həsən ilə Hüseyin və Fatimə bunu oxumuşduq. Kitabın adı, sahibin yazı, sahib Hacı Fəmizadə, Hacı Məmizadə Müsəllə bəy. Müsəlla bəy ya Müsəlli bəy. Bunu da burada möhür vurmuşdu və kitabı qurtarmışdı. Amma burada bu möhürdən sonra şeiri aynıdır da, yəni burada da ehtimalən oxumağa ehtiyac yoxdur. Amma burada yazan tarix qoyubdu, burada tarix qoyubdu, amma burada aşağıda bir şey yazıb. Qurbəl mevti la yemna'u qəbulət tövbə və tövbətu əl-bə'si vəl-iman məzkurətən fi fətava əl-bəzzaziyyə fi kitab əl-əlfaz ləti yəkunu islamən əv küfrən. Bu kitabın sonunda heç zət yoxdur, yəni birinci kitabın sonunda, bu ikinci kitabın sonunda bir dənə ayrı bir qonu vardı ki, ərəbcədir. Pəs bu kitab ikinci cildi deyil. Mən bunu indi
Gedim burada yazın. Bu şey olsun. Şerhi bu birimciydi. Fusul hecem birinci cild. Burada yazmışdı ikinci, bu da aynıdır. Gene de bunu rename eləyək. Fususul hikəm Fususul hikəm birinci cild fərqli əlyazma. Tamam, bunu tapdıq. Məncə yaxşıdan bu ikisini tapam, amma üçüncü cildə baxaq görək ki, doğrudan bu üçüncü cildidir ya yox. Tamam, bunu indi buradan bağlayaq. Bu getsin işinin dalısından və biz üçüncü cildə açaq görək ki, vaqəən üçüncüdür. Yox, bu deyildi. Bu, üçüncü cildik bu. Gene bunun baxaq əvvəldə bir zahirinə görə kitab nədir? Kitabın içini açıbdı, gene cildin görmürük. Çox ciddi xəsarət görübdü. Süleymaniye kitabxanasında saxlanır. Su gəlib bu kitaba birinci səhifədə möhrü görürük, kitabın adını görürük. İkinci səhifədə fehristin görürük. Üçüncü səhifədə iki dana möhür və ehtimalən kitab sahibinin ya yazanın adını görürük, ya Vaqifin adını görürük. Və üçüncü səhifədə kitabın başında eyni birinci cildi kimi, ki birinci cildidir bu da, nəqqaşi görürük, amma fərqli nəqqaşi. Kitabül, bunu görürüm üstündə bir ad yazıb. Məsələn, bu kitabı ehtimalən o kitab olmayacaqdır. Kitabül la yumessuhu kitabun. Adı var imiş, siliblər. O silənin yerində yazıblar. La yumessuhu illəl mütəhhər ən qeyrullahi təala. Belə bir şey yazıblar, amma kitab aynıdır. Xətti gözəldir. Onların ikisindən də bunun xətti bəlkə gözəl və rahat oxunacaq bir kitabdır. Gene də o kitablardan aça bilərik ki, görək hansısı ilə yəni aynı deyirik, amma ən yaxşısı budur ki, gedək bu ikinci səhifədə itirdik bunu. Bu kitabda aynı onun tayı irad görübdür. Ehtimalən bu ayrı bir cildidir. Gedək amma baxaq. Yəni ən yaxşısı budur ki, bunu bir oxuyaq görək əvvəli və bədəhu, amma bədidən sonra nə deyir? Bismillahirrahmanirrahim. Və küllən nəqussə ələykə min ənba'ir rusuli ma nusabbitu bihi fuadəkə və caəkə fi hazihil haqqi və mauizətin və zikrin lil müminin və qul lillezine la yu'minuna i'malu ala makanaktukum inna amilun və enteziru və inna muntezirun liqad kana fi qissasihim. Bunları oxumuşduq. Aynı kitabdır, aynı şeydir. Ehtimalən bu da aynı kitabın birinci cildidir. Yəni burada kitabı yenə buradan açaq. Gətirək burada bunları tutuşduraq, görək ki, əvvəl bunu bixəttihi buradan gətirək. Kitabın əvvəlində əmma bədüdən başlayaq. Burada ikinci səhifədə, o birinci səhifəsi bildik ki, odur. Burada əmma bəd buradadır, burada da əmma bəd buradadır. Yəni bu bir səhifə yarımda, yenə burada ikinci səhifəsi, bu birinci səhifəsidir. Qət'ən ayrı bir nüsxədir. Yəni üçün ayrı nüsxədir, amma aynı kitabdır.
Amma indi buna görə ki, fəqət bunu təşxis verək ki, aynı kitab deyə yox, çox sadə bir iş görəcəyik və o da budur ki, bu iki dənə səfəni bir-birindən tutuşduracağıq. Özəlliklə bunun əgər baxsaq, bunu bir də beləsə eləyim. Birinci səhifəyə baxsaq, harada idi bunun birinci səhifəsi? Aha, bu odur ki, şeydir. Başında nəqqaşısı yox idi. Bu odur. Amma bunun nəqqaşısı da qərar alınmış, sonra çəkilsin, biraz yer qoyulubdur. Amma bunun burasında o təzhib dediyimiz nəqqaşı çəkilibdir. Baxın, burada çəkilibdir. Sonra Bismillahirrahmanirrahim və kullən nəqussə ələykə aynıdır, ta gəlir səfənin sonuna və əmma bə'd ki, bu birisi səhifədədir, qırmızı xətt ilə burada görürük. Aynı burada da var. Amma bu aşağıdadır. Yəni diqqət buyursanız, aşağıdan 4-cü sətirdən aşağıdan 1, 2, 3, 4 gələndə üstə əmma bəd. Qəlb-i səlim və təb-i müstəqimə əshabi olan ixvani şöylə məlum olsun ki, sətrin əvvəlinə, vəxt hakim Allahu Sübhanəhu və Teala qeyb zatisi və itlaq əhədisi həsəbilə əsma və sifat və şüun və izafat kisrətdən münezzeh olub cəmi əsma ilahiyyə və sifat Rabbaniyə anun əhədiyyəti zatiyyəsində müstəhləkə olduysa, pəs kuntu kənzən məxfiyyən fəəhbəbtu ən ö'rifə fəxələqtul xəlqə li ö'rifə. Burada hədis buradan görürsə aynı kitabdır. Yəni üçü də aynı kitabdır. Bir kitabdan 3 nüsxə gördük. Amma gedək bunun üçüncüsünü ki açdıq bu deyil. Gedək bunun son səhifəsinə buradan görək ki, bunun ondan nə fərqi var. Əvvəldə fərqlərinə desək, bunun əvvəlində yazır Türki Şərh-ül Fusus li Əbdi Əfəndi bi xətt şərif. Bunu elə onlarda da yazmışdı. İkincisində səhifəsində fehristi var bunun, onlarda fehrist yox idi. Və üçüncü səhifədə və la təqrəbu maləl yetim. Yetim malına əl uzatmayın. Burada da bu ayətdən istifadə edibdir. Sonra burada bir min kütübül fəqir Seyyid Şeyx Muhammed Əl-Qazi bil mülkətil mələkəti sabiqən nə belə bir şeydir. Min kütübül fəqir Şeyx Muhammed Əl-Qazi bi əl-məkəti əl-məkətə sabiqən nə mənədir? Əfənhu belə bir şeydir. Burada da adını yazıbdır. Məhəmməd oxuya bilmədim. İntəqələ, indi bu kitabın sahibi buymuş ehtimalən. İntəqələ ilə mülkil Əbdül Fəqir Əbdül Baqiyyil Hüseyni İbn Şeyx Muhammed Əl-Məd'uvi bi Əlizadə. Yəni Əlizadə də ola bilər. Qəfərəllahu zünubəhə və sətər ubəhə. Kitabı alış-veriş ediblər, möhürlərini də bura taxıblar ki, bəlli olsun kim kimə satdı. Bəllidir, yəni kitab o zaman ev kimi, evdən də baha imiş qəbaləsi, ona görə görürük ki, burada var. Kitabın şeyini gördük. Qıssa eləyə bilsək, buradan geçsək biraz. Əsl-i saniyini tozih verir burada. Əslilər əlbəttə burada idi. Hətmən bundan qabaqdadır. Mən istəyirəm o əslləri niyə burada qırmızı yazmayıbdır? Yazmadığı üçün də o səhifələri indi burada görmək olmur. Tozih verir, amma mən təəssüflə nədənsə sürətlə baxdım, bir şey görmədim. O 11-dən 12-dən anı gərək burada yazıydı. Pəs, qoy buradan biraz oxuyum görüm, nədən mən oradan oxumuşdum, nədən bunu təşxis verə bilmirəm. Bəlkə bu ikinci cildidir, yəni istəyirəm deyəm, bəlkə
əvvəldə bəzi şeylər müştərək olar, amma sonra davam edər ayrı bir şeylə. Ona baxım görün bir. Ulum ilahiyyeyi anlara ifaze eyledi. Pes emr-i nübüvvet anla hatm olup anın intikalinden sonra dahi kezalike cemii şerai'ün esrarine müteallike olan ulumi ve vilayeti ve tevhid-i zate müteallike olan hikemi kendi veresi ve hulefası üzere vilayet-i mütlekesinden imdad edip ilga etmekten zail decüldür. Pes küntüm hayru ümmetin ihraçtu linnâsi mezmuni üzere kendi ümmeti hayru ümmem olmakla cemii enbiyanın velayeti de bunlarla tanışıq. Yəni bu kəlmələri orada gördük. Bu birisi səhifədə görək nələr vardı. Çox da aşağıya getməyəcəm, amma burada Kitab-ı Fusus-ül Hikəm surətində mübəşşirədə arati edib nasa ixrac etməklə əmr etdi. Takim anın ümməti həqiqətən insaniyyətə kəmaliyyə-i Muhammediyyə cəsəd kimi olan şəriəti buranı oxumuşduq. Buranın da şeir Həzrətin də adını yazdığını da gördüm. Aleyhisselam qalə əlləməni Rəbbi sələsə ulumun ilmun əmərəni bi inşaihi və ilmun nəhaniyyun ən ifşaihi və ilmun xəyyərəni fi ifşaihi. Pəs müstəhidin istihadi ilə müqərrir olan əhkam-ı şər'iyyəyə nazir və yan bunları ehtimalen orada oxudum, bilmən oxumadım, yadıma gəlmir. İstəyirəm gördüm ki, bu o ondana niyə yoxdur burada? Mən o 12 dana olmasa bəlkə bu yetmiş ola və yaxud ilm ilə. Kitabı da bağladıq. Açıq qalsaydı baxar görər neçə səhifəcədən sonra gedir yetişirdi ora. Çünki ola bilər mən indi biraz əcələ eləmişəm. Orada ələn 7-ci səhifədir. Yəni 14 səhifə gedir qabağa, amma bu əlbəttə ki, bir ayrı xətti, yəni xətti təşxis verə bilirəm. Bu ayrı bir... Aha, əsl-i sani. Bura əsl-i saniyə gəldi. Əsl-i əvvəli filan harada düşübdürsə, o bilmirəm. Aha, burada da şeyi görə biləm. Bu kitabın inkarından, üləma-i zahirdən tamam Mühyiddin Ərəbi Əshab Dəxi cümləsi. Bu da birinci. Əsl-i saniyə gələndə bəllidir ki, bu əvvəldə var, amma mən görməmişəm. Əsl-i sanini burada qırmızıca yazdığı üçün görə bilirəm. Əsl-i əvvəli o 12 dənə əsli tozih verir, yavaş-yavaş başlayır tozihinə. Əsl-i əvvəli tozih veribdir, əsl-i saniyə geçir, amma burada yazılıbdır. Bu 2 səfənin birində olacaq, amma mən görmürəm, ya diqqət eləmirəm. Hər halda, məncə aynı kitabdır. Özəlliklə ki, bu əsli saniyini gördüm, daha şey oldum, mütməyin oldum ki, bu aynı kitabdır. Aha, əsli mərtəbəyə əvvəl, ikinci mərtəbə, üçüncü mərtəbə, bunlar əlbəttə orada deyil. Yəni, bu o əslilər deyil, bunlar mərtəbələrdir. Bir əslin içindəkiləri danışır. Gedin bunun axirini görək, axiri aynı mətləblə qutarır, ya yox da. Orada daha rahat mən bunu eləyə bilirəm ki, təşxis verim. Burada şeir ilə qutarır, cümlə datiş, bu İmam Həsən, İmam Hüseyndir, bəli, aynı kitabdır. Onun üçün elə aynı şeylə, qəsidə ilə qutarır kitabı. Diqqət buyursanız, burada gəldi qəsidəyə, dedi ki,
ve bu kitab meratib ilahiye ve hikam kemaliye insaniyeyi cami olup Kemad Muhammedi sureti üzere olduğu bu qəsidədə mübəyyəndir. Qəsidə-i ilahiyə. Nəfəs ürdü hüviyyətdən yenə ənfas-ı rəhmani, məarif cövhərin addi kənarə bəhr subhani. Buradan gedirik və sonra da gəlirik o kiçik şeiri oxu salati ilə salamul məzhər-i cəmiyyət zatə ki oldur məzhər əvvəl, həm oldur məqsəd sani. Bunun da sonu da beləsi qurtarırdı ki, cəmalünlə daxi şadet cəmi ərbah əqtabi, visalün abinə qandur ilahi qutbi xasani. Qəd ittəfəqə. İndi mühümü buradır, bu kitabın fərqi buradadır. Qəd ittəfəqəl fərağu li min tənmiqihi, bu kitabı yazmaqdan be'unillahi ve tevfiqihi fi münsefir recebil mürecceb. Recep ayının ortasında. Səni ihda ve işrine ve alif. Min, alifi yazıbdı min 21. Bu da bu nüsxə min 21'de yazılıbdı. Bu ikinci nüsxə, üçüncü əlbəttə bu üçüncü nüsxə hangi tarixdə yazılıbdı? Tarixi. Alif min ihda və işrin 21 hicridə. Üçüncü nüsxənin tarixini tapdıq. Bu da o 19'da yazılmışdı. Bu 21'de. Yəni 2 il arı ilə bu kitabdan bir ayrı nüsxə yazılıbdı. Min hicretin nəbəviyyəti alə sahibə əkməli təhiyyəti və ənəl abdül fəqir. Yazan kimdir? Abdülfəqir Abdullah Əl-Büsnəvi. Elə həman gələn Abdullah Büsnəvi bunu yazıb. Onun təxəssüsü əslən bu kitabları yazıb şeyləməkdir, paylamaqdır. Ehtimalən öyle özü öz kitabını yazır, paylar. Çünki dedi bu Abdullah Əfəndi Büsnəvi bu kitabın şarihidir. Bu aynı ildə bunu yazıbdı. 2 il sonra yenə bunu yazıbdı. Yəni bu kitabdan gəlir də qazanır. Satır. Fətəhallahu əleyhə əbvabel mə'arif vəl həqaiqi və cəələhu müstədimən əleyha fil xəfiyyi vəl cəla amin ya Rabbil aləmin. Kitab burada qutardı. Bu 3 cild kitab əslində bir cild kitabdan ibarətdir. O birisi kitabımız qalsın, bir ayrı gün onu oxuyarıq. Əslində bu 3 cild kitab adını burada gördük. Yəni Şərh-ül Fusus, yenə də bunu da yazacağıq ki, birinci cild, gedin burada yazın. Üçüncü, yox, birinci cild 1021 Hicriye Qəməri əl yazması. O birisi neçənciydi? Birinci cild fikrim buydu. Bu 1019'da. 1019 Hicriye Qəməri əl yazması. Yəni biz 3 dənə bir kitabdan 3 müxtəlif əl yazma gördük. Ortadakının təəssüflə yazarını tanımadıq. Yəni onu bəlkə açsam bunu da tapam. Bunun şeyi yox idi. Yəni əgər yadımda olsa, bunun başının yazısı, təzhibi yox idi. Oradan təşxis verə bildik ki, bu odur, o deyil. Bu o deyil. Odur. Tamam, odur. Bunun əvvəlində biz bir yazı görmürük ki, o haqda olsun, amma Hacı Müsəllazadə bəy bunun şeydir, sahabıdır.
Bunun axirində də bir şey yoxdur ki, bilaq bu kitabı hangi tarixdə və kim yazıb. Amma əvvəlində dedi ki, bixəttihi. Şərh-i Fusus li Əbdi Əfəndi Əl-Busnəvi bixəttihi. Öz əl yazmasıdır. Yəni, bu da öz əl yazmasıdır. İndi biz bir kitabla tanış oluruq ki, əcəb bunların üçünün də biri aynı xətdir. Bunu da öz əl yazması olsa, təbii ki, üçü də bir olacaq. Yəni, buradan da istəyirdim görüm ki, əcəb bundan bir əks salaq verək. Deyək ki, bunların da üçü bir qələminə yazılıb, bir adamın əl yazmasıdır. Onu biraz əvvəl şey eləyim. Tamam, bu əksini salım. Bu bir. Sonra o birisilərinin də hərəsindən bir əks salım. Və bu birisindən də bir əks salım. Tamam, bundan əks salmışdıq. İndi bundan bir dənə əks salaq. Və sonra o birisi dildən də bir dənə əks salaq. Bunları necə edit eləyək və bunları görək ki, əcəba bunların üçü də bir əl yazmadır, yoxsa fərqli əl yazmadılar. Bu bizə biraz bəlkə, əlbəttə mən dediyim kimi AI-lara çox etimad eləmirəm bu cəhətdə. Əski sənədlərin üstündə AI-lara əsla etimad eləməməlidir. Əlbəttə, indiki sənədlərin də üstündə etimad eləməlidir. Çünki bu sənədləri AI-lar özləri gedib tapmırlar, deyək, tərəfsizdirlər. AI-lar mənbələ müraciə edirlər və o mənbəə də bizim düşüncəmizə, dilimizin, yazımıza baxaraq deyir ki, bu adam bu qaynaqlara zehni hazırdır. Gedir o zehniyi, bizim zehniyyətimizin üzündə qaynaqlardan bizə mətləb yığır gətirir və bu doğru deyil. Çünki biz o cürluqla bunu şey eləmirik. Bir doğru şey ala bilmirik. Düşüncə. Tamam, bunu bağlayaq. İndi gedək burada yazaq ki, mən bir əl yazmadan bir aynı əl yazmadan 3 nüsxəni gördüm. Amma şək edirəm ki, əcəba bu 3 nüsxənin hər üçü də bir adamın qələmindən yazılmış, yoxsa başqa adamların qələmi ilə tərsinlənmişdir. Sizin analizinizi maraqla gözləyirəm. İndi burada gələk əkslərin üçündə birdən verək buna görək ki, nə deyir. Və kitabları upload elədik, görək ki, bizə bir analiz verə bilir ya yox. Çox ciddi bir kitabla tanış olduq. Bunun birinci, ikinci cildi, üçüncü cildi çox cəlib olar, əldə olsun və məncə bu kitabı oxumalıyıq. Yəni, mən özüm, məsələn, deyək ki, əlaqəm var ki, bunu oxuyam. Umarım bir gün bir ustad tapıla
mən gedim onun yanında bu 3 nüsxənin təsvirlərini diqqətlə incələdim. Xətt və səbk baxımından maraqlı bir oxşarlıq olsa da, onların bir qələmdən çıxıb-çıxmadığını analiz etmək üçün bunları demək olar. Xəttin növü hər 3 nüsxədə nəstəlik və ya nəstəlik meyilli nəsx xətti ilə yazılıb. Bu səbk Osmanlı və İran hövzəsində elmi və irfani mətnlər üçün çox köklü bir ənənədir. Qələmin xüsusiyyətləri və dəstxətt. Təsvir 1 və 2. Bu iki təsvirdəki xətt bir-birinə çox yaxındır. Kəlmələrin çəkildiyi formalar, hərflərin birləşməsi və səfhənin düzənişi, sərlövhə və cədvəllər. İndi burada 1 ilə 2-ni hardan bizə dedi? Buradan 1, 2, bu 2-dən ala, bunu deyir, tamam. Əksi olanlar, onların əksi var idi. Bu iki təsvirdəki xətt bir-birinə çox yaxındır. Kəlmələrin çəkildiyi formalar, hərflərin birləşməsi və səfhənin düzənişi, sərlövhə və cədvəllər göstərir ki, bunlar böyük ehtimalla eyni katibin qələmindən çıxmış bir kitabın fərqli səhifələridir. Müzəhhəb, qızıl və rəngli başlıqlar və kadrlar eyni sənətkarlıq üslubunu daşıyır. Üçüncü təsvir. Bu təsvirdəki xəttdə o birilərə oxşar səciyyədədir. Amma diqqət edərsinizsə, bu səfihədə təsvir və cədvəl yoxdur. Yazının sıxlığı və qələmin aynı zəxaməti bir az zəxaməti bir az fərqli görünə bilir. Lakin hərflərin anatomiyası, məsələn, ya hərfinin dala çəkildiyi formalar və ya Allah kəlməsinin yazılış tərzi yenə də o biri nüsxələrlə böyük ölçüdə üst-üstə düşür. Tamam, elə bu da deyir ki, nəticə çox güman ki, bu üç təsvir eyni əsərin Mühyiddin Ərəbinin Fusul-i-Hikəm şərhinin bil əlyazma nüsxəsinə aiddir. Bir katib tərəfindən yazıldığı ehtimali çox yüksəkdir. Bəzi kiçik fərqliliklər qələmin yenidən yonulmasından və ya katibin yazı zamanı halından qaynaqlanıla bilər. Bu nüsxələrin üstündəki qeydlər və ya xatimə kitab tarixi və katib adı bölümündə daha dəqiq məlumatlar tapmaq olar. Sizin əlinizdəki bu nüsxə o dövrün neys hünəri və elmi standartlarını çox gözəl özündə əks etdirir. Burada Google-in sün'i zəka sistemləri ilə təsvirlərin mənşəini yoxlamaq istədim. Lakin birdən çox təsvir olduğu üçün sistem eyni anda cavab verə bilmədi. Əgər istərsiniz hər təsviri ayrı-ayrı mənşəini və sün'i zəka ilə düzəlib-düzəlmədiyini də yoxlamaq olar. Amma zahiri baxımdan bunlar tam klasik və əsil əlyazma nüsxələri özüdür. Tamam, mən bunu yazım, bu şəkildən çıxadım ki, bu şəkilləri mən özüm screenshot etmişəm və əlyazmaların PDF-inin üzərindən götürmüşəm. Çox maraqlıdır. Özünüzün screenshot götürdüyünüzü bildim. Analizi daha dəqiq edir. Bu şəkillərin PDF-dən götürülməsi katibin qələmi haqqında dediyim fərqləri daha da gücləndirir. Diqqət etirsəniz, screenshot filan nömrələrini yazıb bu iki təsvirdəki xətt və müzəhhəb bəzəkli sərlövhə tam eynidir. Hətta kadr, əlbəttə tam eyni deyil, biraz biri yekədir, biri kiçikdir, biri 2 bölümdür, biri 1 bölümdür. Bunları nəzərdə alsaq, mən bunu da sizə göstərim orada. Yəni burada şeydə vursam,
diqqət buyursanız, buradakı bu screenshot 2 bölümdən ibarətdir bu təzhib. Bu birisi isə bu da 2 bölümdən ibarətdir, amma birində göyə gedir, birində göyə getmir. Birində ortada yazı var, birində ortada yazı yoxdur. Eyni halda birinin ortasında o yazı burada çox fərqli bir şəkillərlə düzəlibdir. Aşağıdakı üstdəki çox çıxılıdır, aşağıdakı çox enlidir. O birisində aşağıdakı çox kiçikdir, üstdəki çox enlidir. Bunlar fərqlər burada ciddidir. Və orada birindəki təsvirdə bu göyə getmirdi, burada göyə gedir, getsə də görünmür. Yəni kitabın orada o qədər ciddi görünmür. Bunları Tazaşlar aynı sözləri ehtimalən deyəcəkdir. Bu qədər yetər bu günə. Bir ciddi kitabın 3 əl yazması, yəni ki, mənim nəzərimə hər üçü də elə kitabın yazarın, şarihin öz əl yazmasıdır. Onunla tanış olduq və kitab çox ciddi bir kitabdır, çox dərin bir kitabdır. Bunu oxuyub anlamaq üçün gedib bir şagird, bir ustadın yanında, bir şeyxin yanında şagirdlik eləmək lazımdır. Və türk dilinin gücün o birisi dilləri necə öz içində, öz meydəsində alır və özünün elir, mənimsir və onu dəyişdirir, onun düzəlişin, orası çox-çox önəmlidir. Sağ olun, var olun, Allah ömür verirsə bir ayrı gün, bir ayrı kitabla tanış olmaq üçün cəhd-cəhad edərik.